0 dərəcəli Bakı şəhərindən biz sizi salamlayırıq. Səhər mərkəzi yenə də canlı yayımda Xəzər TV-nin efirində sizin evinizə qonaq gəldi. Sabahınız xeyir olsun. 0 termometrlərdə göstərir, amma mənfi 7 dərəcə hiss olunur. Bakıya qar yağmağa başlayıb. Bütün Azərbaycan artıq qar örtüyü var, amma bizə də xırda-xırda gəlir. Sabahınız xeyir olsun, isti giyinin. Əsas odur ki, ürəyiniz və eviniz isti olsun. Xəzərə baxırsınızsa, əminəm ki, bu belədir. Çünki bugün də çox maraqlı bir verilişimiz olacaq. Sevilən qonaqlarımız olacaq. Umnisənin idmanı olacaq. Kosmetologdan maska reseptləri olacaq. Elə xanımlar evdədirsə, yerinə düşəcək. Bugün soyuq deyək, çox bara çıxmayacaqsınız. Elə bu maskalarla gözəlliyinizə gözəlliyi qata bilərsiniz. Bundan başqa Muxtarla bizim Əminənin dueti olacaq. Yeni duet gəlir. Yeni duet olacaq. Bəli, və texnologiyanın və mobil oyunların uşaqlara təsiri, valideynlərin bu vəziyyətdən, çünki kimi dindirirsən, deyib ki, hamı belədir, neyniyək, bütün uşaqlar belədir. Bu neyniyək sualının cavabını da bugün səhər mərkəzində axtaracaq. Siz də bizim söhbətimizə qoşulmaq istəyirsinizsə. Özdə, bu sual iki cür səslənir, daha doğrusu bu cavab. Neyniyək, bir də ki, neyniyəmək? Yəni ki, artıq iş işdən keçir, barışmışlar. Bütün uşaqlar belədir, hamı o gündədir kimi cavablar gəlir uşaqların bugün mobil texnologiya və bu mobil oyunlar. Bütün bunlardan, bilmirəm, necə çıxacaq bu vəziyyətdən. Bir valideyn olaraq mən də narahat edir əslində. Siz də yazın suallarınızı WhatsApp nömrəmiz 055-450-9595 və ya Instagram səhifəmiz Səhər Mərkəzi də aktivdir. Fikirlərinizi və suallarınızı gözləyirik mövzuna bağlı. Nəriman Həsənzadəni, çox hörmətli xalq şairimiz Nəriman Həsənzadəni Prezident Əliyev İstiqlal Ordeni ilə təltif edib 90 yaşı münasibəti ilə. Şəxsən öz adımdan, bütün dostlarımızın adından buradan təbrik edirik Nərman müəllimi. Uzun ömür, can sağlığı və yazını yaradın. Şəxsən mən sizin şeirlərinizi çox sevirəm və hərdən də oxuyuram. Və elə şairlər demişkən, bizim bir şairimiz də var, Əli Ağa Vahidin bugün ad günüdür həmçinin. Biz də Allahdan rəhmət diləyirik Əli Ağa Vahidə. Çox böyük, dərin mənalı bir şair idi. Biraz dövrünün deyək ki, fərqli bir şair idi və onun sözləri, yazıları hələ də indi, bugün də o qədər aktualdır ki, hesab edirəm ki, o şair həqiqətən də xalqın şairi idi və o yazılar heç vaxt itməyəcək və əbədi yaşayacaq. Çox romantik, belə poetik başlamışsınız. Yadıma bir cavan oğlan var, şeir deyir. Cavan oğlan var, şeir deyir. Hansı cavan? Bütün hamı İnstagramda paylaşır onu, Xəzər. Hə, Xəzər. Xəzər mənim səndən uzaqlarda halım yamandır, deyəcəksən. Yox, şeirlərə qayıtmayacağım ən azından bugün. Muxtargil gələnə qədər. Muxtargil gələnə qədər. Muxtargildən sonra şeir haqqında danışarıq. Başqa xəbər var. Quba rayon icra hakimiyyətində yeni kadr təyinatları olub. Biz dünən bu barədə danışmışdıq. Bu Şamaxıda idi, indi Qubadadır. Və Quba rayon icra başçı Ziyəddin Əliyev bununla bağlı müvafiq əmrləri imzalayıb. Əmrləri əsasən Asəf Xalidşahoğlu Şirinov Quba rayon icra hakimiyyəti başçısı aparatında yeni yaradılmış vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinə müdür. Samir Məzayroğlu Nəcəfov böyük məsləhətçi vəzifələrinə təyin edilib. Yerində səriştəli kadrlar olacaqlar ki, vətən müharibəsi iştirakçılarının, şəhid ailələrinin bütün problemlərini yerli icra orqanlarında həll eləsinlər. Belə başa düşdüm ki, hər rayonun icra orqanında belə bir şöbə yaradılır. Və daha çox təyinatlar da daha çox şəhid ailələrinə və qazilərdən seçilir. Çünki Şamaxıdakı artıq müharibənin keçmiş bir iştirakçı. Məncə, ən məntiqlisi də elə budur. Ümumiyyətlə, Yaşad Fondunda da həmçin bilirsiniz ki, 5 üzvdən səhv eləmirəm, 5-i də vətən müharibəsinin iştirakçılarıdır, şəhidlərin övladıdır və s. və s. Bu çox yaxşıdır əslində ki, bu işləri sırf bir başa bu işin içində olan adam bilən və bu həyatı görən adam. Və mənim digər işim isə İş ilə iş haqqında fikirləşirəm. Mənim digər xəbərim isə işsizlər və iş axtaranlar haqqındadır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemində məşğulluq alt sistemi istifadəyə verilib. Deməli, burada vətəndaşlar e-sosial.az portalının üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və ya iş axtaran kimi özlərini qeydiyyat apara bilərlər. Yəni, əgər işsiz axtarırsınızsa və ya iş axtarırsınızsa, e-sosial.az-a daxil ola bilərsiniz. Mən də verilişdən sonra elə-belə girib baxaram, görün vəziyyət necədir orada. Qurumdan bildirilir ki, məşğulluq alt sisteminə bank sistemi yaradılıb. Vətəndaşlar Vakansiya Bankına Ölkə Üzrə Məşğulluq Agentliyinə təqdim edilən bütün iş yerləri ilə tanış ola bilərlər. Hazırda məşğulluq
hal sistemində vakansiya bankında 17 minə yaxın aktiv vakansiya və iş yerləri mövcuddur. Vakansiyalar üzrə hamı soruşur ki, bəs əmək haqqı nə qədərdir, necədir, nə cürdür? Vakansiyalar üzrə minimum məvacib ölkə üzrə təyin olunan minimum əmək haqqı məbləğindən 250 manatdan 5500 manata qədər dəyişir. Təkrar edirəm, iş axtaranlar, işçi axtaranlar e-defis, yəni e-xət sosial.az saytına daxil olun və oradan qeydiyyatdan keçə bilərsiniz. Bax, ekranlarda da görürsünüz hazırda. Bax, bu qeydiyyat vasitəsilə siz işə sahib ola bilərsiniz və işçi axtarıb özünüzə tapa bilərsiniz. Adətən küçədə yaxınlaşırlar ki, mənə bir iş, hətta mənim özümə yaxınlaşırlar ki, mənə bir iş tapın. Dostlar, iş var, 17 minə yaxın vakansiya var, amma bəzi bu iş axtaranlarda skepsis var ki, mən gedib orada nə iş deyəcəm. Və gedib dərhal rəhbər olum. Hə, olmur. Gedim, girim orada rəhbərliyim. Heç olmasa, haradansa başlayın. 5500 manata kimi maaş ala bilərsiniz. Sural, bir işlə bağlı gəl qısa bir haşiyə çıxaq. Sən bu həddə, yəni bugünkü gün bura gəlib çatmayın, ilkin mərhələdə nə işlə məşğul olmuşsun həyatında? Lap əvvəl. Lap əvvəllər. Kaset daşıyordum, neyini? Kasetlər daşıyordum. Misal üçün, mənim yadıma gəlir ki, bəli, mən də ofisiant işləmişəm, sonra şəkil çıxarılan yerdə işləmişəm, telefon dükkanlarında işləmişəm və uzun müddətdən sonra yavaş-yavaş gəlib çatmışam. Birdən-birə heç kəsə işləm olur. Birdən-birə heç yerə gəlib qaldı. Sənin işin yaman ağırdır. Sənin tədris ocağındır. Uzun müddətli tədris ocağı. Sənin cavanlığın oldu. Universitetindən bir girən sevinir, bir bitirən. Yəni, eyni idi. Ümumiyyətlə, mən düşünürəm ki, olduğun yerdə, olduğun işdə yavaş-yavaş pillə-pillə artmaq daha yaxşıdır. Nəinki gündə bir iş yeri dəyişmək. Bu daha məqsədə uyğundur. Və hər bir işi görmək yaxşıdır. Yəni, o gəldiyin səviyyəyə qədər. Çünki elə olanda artıq heç bir işçi sənin yanında səhv edə bilməyəcək. Çünki sən onun işini görmüsən və artıq bilirsən hansı işi necə görmək. Haradan başlayıb, hara gəlmək. Yox, tamamilə razıyam. Dizdir, dizdir. Bu vacib məsələdir. Ümumiyyətlə, Yaponiyada iş yerini dəyişəndə pis baxırlar ki, necə oldu ki, sən iş yerini dəyişdirsən. Haradan başlamışsansa, ölənə kim orada da qalır. Səhv eləmirəmsə, səhvin varsa, Tural düzəldir, məlumatı varsa bu haqda, yoxsa araşdırarıq. Amerikada səhv eləmirəmsə, CV verəndə orada yaş qeyd olunmur. Tək Amerikada deyil, yox, ümumiyyətlə, yaş qeyd olunmamalıdır, ailə vəziyyəti qeyd olunmamalıdır. Çünki mən işçini işə götürürəm, onun yaşını yox, təcrübəsini. Havalardan lap əvvəl danışmışdıq, hava haqqında danışmaq istəyirəm. Kəskin soyacağı və qar və sulu qar yağacağına dair Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Departamentinin yaydığı məlumatlarla əlaqədar olaraq, Azərişıq Açıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejiminə keçir. Məlumata görə bununla əlaqədar Bakıda və regionlarda növbəçilik sistemi təşkil olunub, ərazilərə əlavə mal material və maşın mexanizmlərinin cəlb edilməsi ilə bağlı tapşırıq verilib. Yəni, işıq sönməyəcək, belə deyirlər. İstehlakçılar elektrik enerji təchizatı ilə əlaqədar tapşırıqları, qarşılaşdıqları hər hansı problemlə bağlı 24 saat fəaliyyət göstərən və bütün ölkə ərazisini əhatə edən 199 çağrı mərkəzi ilə əlaqə saxlaya bilərlər. Qurumun rəsmisi bizim qonağımız olmuşdu, deyir ki, zəng edin, cavab verəcəklər və probleminizi həll edəcəklər. Tamamilə doğrudur və bununla əlaqədar digər kommunal xidmət olan, digər kommunal xidmət göstərən bir Azərqaz İstehsalat Birliyi, o da gücləndirilmiş iş rejimində keçdi, artıq növbəlik tədbiq olundu, qaz şəbəkələrində vacib təmir prosesləri, baş verən qəzalar, hadisələr təxirə salınıb hələ ki müvəqqəti olaraq bununla əlaqədar birliyin bütün strukturlarına baş direktoru Ruslan Əliyev tərəfindən lazımi tapşırıqlar da verilib. Çünki ölkə ərazisində hava şəraitinin dəyişəcəyi barədə verilən məlumatdan irəli gələrək Azəriqaz da bax bu gücləndirilmiş iş rejiminə keçib. Qaz sızması, qaz sayğacı ilə bağlı nasazlıqlar ortaya çıxarsa operativ şəkildə aradan qaldırılacaq. Operativliyi təmin etmək üçün isə 104 və 185 çağrı mərkəzləri xidmət göstərirlər gücləndirilmiş iş rejimində və bundan başqa 077-3-104-104 belə deyək desək və 310-4104 sayılı daim aktiv rejimdə çalışan WhatsApp nömrəsi də Azərqazın sosial şəbəkələrdə bütün ünvanlarda fəaliyyət göstərir. İşdə əgər qazla bağlı hər hansı bir probleminiz, çətinliyiniz olsa, mütləq dərhal ya 104 ya 185 çağrı mərkəzlərinə məlumat verin və yaxud da WhatsApp nömrəsi 077-310-4104. Bu, əsasən düşünürəm ki, həyət evlərini, kənd evlərinə daha çox aiddir. Qaz elə bir şeydir ki, hər kəsə lazım. Hava
qoyanda hamı biraz belə təşviş içində olur, biraz həyəcanlı olur ki, qaz kəslər, işıq kəslər. Qazımız var, işığımız var. Keçək yemək məsələsinə. Çörək, çörək. Yemək etməyəsən, insanın üçün qırtlıq yaranacaq. Və Azərbaycanda əsas... 3 dənə çörək alım qoyum evə kim? Nelədir? Makaronlar vermişirlər və s. ehtiyat eləyirik. Ehtiyatımız olsun həmişə. Azərbaycanda əsas ərzaq məhsulları kateqoriyasına uyğun olan bir sıra məhsulların əlavə ehtiyatlarının yaradılması ilə bağlı İqtisadiyyat Nazirliyi kifayət qədər geniş iş aparıb. Bunu İqtisadiyyat Nazirliyi yanında Antin Hisar və İstehlak Bazarı Nəzarət Dövlət Xidməti rəis müavini Məmməd Abbas bəyli bildirib. Onun sözlərinə görə bu işlərin nəticəsində əsas ərzaq məhsullarının kateqoriyası müəyyənləşdirib və ölkədə əsas qida məhsullarının idxal edənlərlə görüşlər keçirilib. Onların ticari ehtiyatlarının mütəmadi olaraq nə qədər olması müəyyənləşdirilib. Belə ki, hər idxalçı ərzaq ehtiyatlarını 2 ay saxlaya bilirlər. Buna baxmayaraq pandemiyanın fəsadlarının qarşısını almaq üçün İqtisadiyyat Nazirliyi tərəfindən bütün sahibkarlıq subyektlərinə dəvət göndərildi ki, bütün ehtiyatlarınızı artırın və dövlət kimi biz əlverişli kreditlərin verilməsinə də kömək olaq. Bu proses bugün də davam edir. Hazırda əsas ərzaq məhsulları üzrə ölkədə həddindən çox ehtiyat yaranıb. Bundan başqa, əgər birdən kimsə deyər ki, hava soyudu, nə bilim, taxıl yığa bilmədim, onun qiymətini qaldırdım, bu barədə də Nazirlər Kabineti xüsusi qərar qəbul edib. Ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məmulatlarının qiymətinə mənfi təsirlərinin azaldılması ilə bağlı əlavə tədbirlər barədə qərar verib. Bununla bağlı baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən un istehsalı ilə məşğul olan şəxslərə satılan unun hər tonuna görə 2021-ci il fevralın 1-dən mayın 1-nə dək olan dövrdə 35 manat məbləğində subsidiya veriləcək. Yəni ki, siz bir tonu satırsınız, hansı qiymətə satırsınız, qiyməti qaldırmaq lazımdır. Əlavə, dövlət tərəfindən 35 manat hər tona subsidiya veriləcək. İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi ilə razılaşdırılmaqla satılan unun hər tonuna görə un istehsalçılarına subsidiyanın verilməsi qaydasını təsdiq eləyəcək və eyni zamanda İqtisadiyyat Nazirliyi un istehsalçılarına verilən subsidiyanın bu qayda uyğun ödənilməsini təmin etməli və un istehsalçılarına ödənilmiş subsidiya barədə icmal hesabatı 2021-ci il 1 iyun tarixinə dək Nazirlər Kabinetinə təqdim etməlidir. Qiymətləri qaldırmayın. Hər şey yaxşı olacaq. Əgər görsəz ki, nəsə çətinlik var, subsidiya da verilir hər tona görə. Subsidiya, yəni, loru bilirsə, bir dəstək kömək verilir ki, onu sən becərmirsən. Özüdükü var. Ümumiyyətlə, bu çox yaxşı qərardır. Niyə? Çünki insanlar bəzən düşünürlər ki, istəmədən qiyməti qaldırırlar ki, aman Allah, mən nəyə yiyəcəm, mənim bu boyda məhsulum qalıb, mən nə tələyəcəm və bu subsidiyanın verilməsi, bir də köməyin verilməsi bu həmin o sahibkara fermerə böyük dəstəkdir. Və ölkə daxili məsələlərdən biz danışdıq, çox vacib məqamlara toxunduq. İşdə birdən xaricə getmək istəyənlər varsa, bununla bağlı Dövlət Miqrasiya Xidmətinin Dövlət Miqrasiya Xidmətinin rəisi cənab Vüsal Hüseynov bildirib, belə ki, Azərbaycanda hava yolu ilə Türkiyə, Rusiya, Ukrayna və Gürcüstana səfər edən şəxslərə tələb edilən sənədlər müəyyənləşib. Qoy tapdım, COVID test. Rusiya, Ukrayna və Türkiyə Rusiya, Ukrayna və Türkiyə səfər edən şəxslər 48 saat əvvəl alınmış COVID testi olmalıdır. Negativ nəticə ilə əlbəttə ki. Rusiya üçün test nəticəsi götürülən tibbi arayış və rus və ingilis dilində Türkiyə səfər edən 6 yaş çatmış uşaqlar test nəticəsinə ehtiyac yoxdur. Mən rahat gedə bilərəm. Ukraynaya səfər edən şəxslər əlavə olaraq sığorta şəhadətnaməsi və Ukraynada yaşama icazəsi və ya Ukrayna vətəndaşının ailə üzvü olmağı təqdirdə maddi vəziyyətini təsdiq edən bir sənəd təqdim etməlidir. Ukrayna bilirsiniz də, heç bir halda buraxmır ki, gəlmək istəmirəm. Gürcüstana səfər edən şəxslər tamamlanmış vaksinasiya, hər iki dozanın vurulması haqqında sənədin təqdim etməlidir və əlavə olaraq Vüsal Hüseynov bildirib ki, quru yolu ilə səfər etmək istəyən şəxslər bu dövlətin ölkəmizdə yerləşən səfirliklərinə müraciət etməlidir. İstənilən halda gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Məncə hələ ki, vətəndə qalın və əgər təcili deyilsə səfəriniz, təxirə salmaq olar. Və elə səfərdən danışmışkən, təyyarədə ən böyük problemlərdən biri də gözdə yaranan quruluq olur. Xüsusilə də linza taxan insanlarda bu problem yaranır ki, onlar, ümumiyyətlə, Avropada hər kəsin çantasında süni göz yaşı damcısı olur, çaxqız kimi. Amma istənilən halda həm özümüzü pandemiyadan, həm də gözümüzü qorumalıyıq. Və artıq Badam Medical Mərkəzində, klinikasında, bizim baş sponsorumuz Badam Medical Klinikasında Badam Göz Mərkəzi tam fəaliyyətləri
fəaliyyətə başlayıb. Dünən də Fərah xanım qonağımız idi və Badam Göz Mərkəzində Azərbaycanda ilk dəfə olaraq quru göz sindromunun lazer aparatları ilə diaqnostikası həyata keçirilir. Həmçinin katarakta və astigmatizmdən əziyyət çəkən şəxslərin də diaqnostikası Verion aparatı vasitəsilə aparılır. Badam Göz Mərkəzində əməliyyatdan sonra yüksək görmə qabiliyyətinə zəmanət verilir. Odur ki, siz gözlərinizi Badam Göz Mərkəzinə etibar edə bilərsiniz, əmanət edə bilərsiniz. Əlaqə nömrəsi 66699 və ya 050-201-1800-dir. Təbii ki, yeniliklər var və bizim animasiyamız var. Animasiyamız şəxsi gigiyena haqqındadır. Pandemiya dövründə xüsusilə buna diqqət yetirməyi tövsiyə etdik, amma normalda da diqqət yetirməliyik. Gəlin animasiyaya baxaq. Sonra şərh eləyək və sonra Umnisənin idmanları da olacaq. Evdə idman etmək istəyənlər də ekrana yaxın əyləşsinlər. Bugün sizə şəxsi təmizlik zamanı etdiyimiz səhvlər haqqında danışacağıq. Yeməkdən sonra dərhal diş fırçalamaq. Dişlərinizə çox önəm verirsiniz və çürüklərin qarşısını almaq üçün onları yemək sonrası vaxt itirmədən fırçalayırsınız. Etməyin. Bəli, bəli, düz eşitdiniz, etməyin. Bu ilk baxışda diş sağlamlığını qorumaq üçün mükəmməl bir metod olaraq görünə bilər. Ancaq yemək sonrası dərhal dişlərin fırçalanması diş minasına zərər vurur və aşınmasına səbəb olur. Ağız və diş sağlamlığının təməlində təmizlik və baxım dursa da, yeməkdən və asidli içkilərdən dərhal sonra dişləri fırçalamaqdan qaçılmalıdır. Çünki bu tip qidalardan sonra təxmini 1 saat boyunca diş səthi yumşalır və diş minası asid hücum buna məruz qalır. Diş minası aşındıqda isə bu rəng pozğunluğu və həssasiyyəti artırır. Buna görə də çalışın, dişlərinizi yeməkdən ən azı 1 saat sonra fırçalayın. Hər deyilən sözə də inanmayın. Təraş daha gür saqqala səbəb olur. İnsanlar arasında belə bir mif var ki, güya saç və saqqal təraş edildikdə daha da gür çıxmağa başlayır. Ancaq bu tamamilə yanlış bir fikirdir. Bu fikrə görə neçə-neçə uşaqlar həyatlarının bir dövrünü keçəl keçirib başlarına lazımsız yerə dəfələrlə çırpma zərbələri alıblar. Bu yanlış məlumata görə neçə-neçə oğlanlar hər gün 2 dəfə üzlərini təraş ediblər. Amma dəyməzmiş. Bədəninizdəki heç bir tükün büyümə sürəti və sıxlığı onların kəsilməsi ilə əlaqəli deyildi. Bu günə qədər edilmiş bütün araşdırmalar arada heç bir bağlantı olmadığını göstərmişdi. Hətta tez-tez təraş tüklərin kökünə zərər də vura bilir. Bu mifin yaranma səbəbi isə yeni yetməlik dövründə oğlan uşaqlarının təraş olma həvəsi və saqqalın məhz həmin dövrdə gürlaşmasıdır. Bir sözlə, özünüzü yeni yetmə kimi aparmayın. Təbii ki, əgər yeni yetmə deyilsizsə. Saçı bir neçə dəfə şampunlamaq. Çoxumuz saçlarımızı yuyarkən 2-3 və daha çox dəfə şampunlayırıq ki, daha da yağsız və təmiz olsun. Ancaq bilməli olduğumuz bir şey var ki, şampundan nə qədər çox istifadə etsəniz, dəriniz o qədər quru, saçınız da bir o qədər cansız olacaqdır. Saç dərisi tamamilə yağsız olmamalıdır. Yağsız dəri yağ vəzlərinin işə düşməsinə, normaldan artıq yağ istehsalına səbəb olur. Əlavə yağ dərinin xaricinə ötürülərkən, üz dərinizdə sızanaqları yaranmaq olmasına da səbəb ola bilir. Hətta bu kişilərdə saçın tez tökülməsi ilə də nəticələnir. Bu vəziyyətdə yaxşısı olur ki, şampundan kişilər bir dəfə, qadınlar 2 dəfə istifadə etsinlər. Təbii ki, uzun saç qadınlardan söhbət gedir. İsti su ilə yunmaq. Yunma zamanı edilən səhvlərdən biri də isti sudan istifadə etməkdir. İnsanların çoxu fikirləşir ki, isti su ilə yunduqda daha sağlam bədənə sahib olurlar. Amma Sibirdə yaşamırsınızsa, bu elə deyil. Bu mifin yaranma səbəbi isti suyun bəzi mikrobları məhv etməsidir. Burada göz ardı edilmiş məsləhətlər var. İsti su mikrobları öldürərkən bədənimizdəki başqa daha böyük problemlərə səbəb açır. Dəridə quruluq, saçların tökülməsi, gözlərin zəifləməsi, ürək xəstəlikləri və başqa problemlərlə üzləşməkdənsə, yaxşısı ilıq suyla yuyunmaqdır. Amma mütləq yuyunun, ya da ki, öz işinizdir. Siz bilərsiniz. Və biz davam edirik, dostlar. Birazdan Ümnisənin evdə olan xanımlar üçün idman hərəkətləri olacaq, hansı idmanları etmək lazımdır bu haqda danışacaq. Hələlik isə bizim digər sponsorlarımız haqqında məlumat verim sizə. Amerika Ağız İmplant Orqularının fəxri diplomatı doktor Sənan Xan Kişiyevin qəbulu Araş Aseti Klinikasına davam edir. Klinikada aparılan əməliyyatlar müasir üsullarla, müayinələr isə ödənişsiz şəkildə həyata keçirilir. Hazırda isə çənə əməliyyatlarına 30% endirim var. Araş Aseti Klinikası doktor Sənan Xan Kişiyev. Əlaqə nömrəsi 012-597-1565 və ya 055-210-0
0541-43. Elə estetikadan, gözəllikdən danışmışkən, estetik mərkəz və ya gözəllik salonu açmaq istəyirsinizsə, Mesa Qrupa müraciət edin. Çünki Mesa Qrup şirkətində bütün tibbi və kosmetoloji cihazlara möhtəşəm endirim var. Ölkənin ən böyük kosmetoloji cihaz seçiminə malik olan Mesa Qrup şirkətindən indi bütün kosmetoloji və tibbi cihazları arayışsız, faizsiz, daxili kreditlə və 2 ilə dək rəsmi zəmanətlə əldə edə bilərsiniz. Ünvan Şəfaət Mesif küçəsi 154A, əlaqə nömrəsi 077-421-0990-012-480-0945. Gözəllik, estetika öz yerində, amma bu bədəni çalışdırmaq lazımdır. Çünki bizim əslində ikinci ürəyimiz ayaqlarımızdır və nə qədər çox hərəkət edirsinizsə, nə qədər çox ayaq üstə vaxt keçirirsinizsə, o qədər öz sağlamlığınıza doğru yatırım etmiş olursunuz. Elə bu məqsədlə də keçirik səhnəyə. Çünki sağlam və gözəl bir gənc xanım Umnisə artıq səhnədədir. Necəsən Umnisə? Yaxşıyam, siz necəsiniz? Çox sağ ol, yaxşıyam. Mən tamaşaçılarımızı salamlayıram. Gümrah və pozitiv qalmaq istəyirsinizsə, mütləq hərəkət eləmək lazımdır və sər mərkəzini izləmək lazımdır. Bizim Instagram səhifəmizə yazın, hansı hərəkətləri daha çox görmək istəyirsiniz bizdən, nələri göstərək sizə. Bugün mən yan və ayaq əzələləri üçün nəzərdə tutulmuş bir neçə hərəkət göstərəcəm. Tez və optimal olaraq bizə heç nə lazım deyil. Yer, xalça. Xalça, hə, xalça da ola bilər, mat da ola bilər. Və istək. Ən əsası istək və motivasiya olmalıdır. Bizi izləyin ki, motivasiya olasınız. Başlayaq birinci hərəkətdən. Birinci hərəkəti mən ayaq üstə göstərəcəm. Və bu hərəkətdə həm ayaq, həm də yan əzələləri qoşulur və çox belə deyək də effektlidir. Sadəcə düzgün eləmək lazımdır. Ayaqlarımız 90 dərəcə bucaq altında olmalıdır, qatlayanda və bu şəkildə oturmağa çalışacağıq biz. Squat. Bildiyimiz squat. Ümumiyyətlə ayaq məşqini. Yəni bunu squat bilmirlər, ona görə burada diqqət etmək lazımdır ki, dizlər qabağa gəlməsin, bu şəkildə olmasın. Bəli. Yana açın, bəli. Ayaq məşqinə necə baxırsınız uşaqlar? Yaxşı baxıram. Mən ümumiyyətlə məşqə yaxşı baxıram. Bunu sayla eləyə bilərik. Ayaq məşqini 25 dəfə eləyə bilərik. Və yaxud 4. Məşqdə ən çətin məşq nədir? Ayaq. Əslində, qadınlar üçün, məncə qadınlar üçün heç bir hərəkət ağır deyil. Kişilər üçün, bəli, ayaq ola bilər. Öpürəm. İkinci hərəkətə keçmək istəyirəm. İkinci hərəkətimiz də ayaq və yan əzələlərimiz qoşulur. Uzanırıq bu şəkildə və çalışırıq ki, yan və ayaq əzələlərimizin bir yerdə yuxarı qalxaq. Nəfəs almağı da unutmuruq. Burada bir çox əzələlər qoşulur əslində. Həm ayağın yan əzələləri, həm də burada beli də biz biraz qamət üçün də faydalı olur bu hərəkət. Düzdür. Bunu da 25 dəfə 3 yanaşma. 25 dəfədən sonra saxlayırıq, 10 saniyə sayırıq. Saydıqdan sonra yavaş-yavaş yenə də. Bir də nəfəsi hansı hissəsində veririk hərəkəti? Deməli, ən çətin, belə deyək də, pikdə. Pikdə, bəli, nəfəsimizi verməyə çalışırıq. Aha, məsələn. Aldıq nəfəsi, aldıq. Ən çətini bu deyir, bura. Çünki bəzi insanlar düşünür ki, doğrudan da ən çətini nəfəs verməkdir. Bəli, bunu biraz osturmaq lazımdır, çox çətindir. İkinci hərəkətə keçirəm. İkinci hərəkətdə də. Üçüncü hərəkətə, pardon. Üçüncü hərəkətə keçirəm. Burada deməli. Burada sadəcə oturur bu şəkildə. Saçımı yığım. Məncə də yığmaq lazım. Məncə də yığmaq lazım idi, amma keçdi. Bir. Çalışırıq ayağımızı heç bir şəkildə sağa, sola, qarşıya eləməyək. Sadəcə düzgün qaldıraq. Aha, düz şəkildə. Yuxarı sanki təpi yatırıq. Yuxarı, düz bir istiqamətdə. Belə yox, bu şəkildə. Aha. Eləcə də 25 dəfə bu ayağımıza, 25 dəfə keçid alırıq o bir sayağa. Maralsınlar, zallar bağlıdır, zallar bağlıdır. Amma görürsünüz, evdə belə, mən misal üçün zallar bağlı olduğuna görə nisbətən kilo vermişəm, yenə kilo artmışam daha doğrusu. Və zallar açıq olsaydı, mənim abi, görürsünüz, zallara ehtiyac yoxdur. Məncə bəhanədir, yəni. Məncə bu bəhanədir, istəyi varsa. Sən studiyada olursan, ona görə idman eləmişsin. Və sonuncu hərəkəti göstərəm, mən sizə sağlaşıram. Üçüncü hərəkət də bu şəkildə olacaq. Sadəcə olaraq, ayağımızı düz saxlayırıq və bir, aha, yana açırıq. Deməli, birincisi yuxarı, ikincisi yana açırıq və düz şəkildə. Əla, bunu da 25 dəfə hər ayaq 3 yanaşma eləyirik. Çox sağ ol, Umnisə. Siz sağ olun. Təşəkkür edirəm. Siz də əgər Umnisədən hansısa bölgələr üçün xüsusi idman hərəkətləri istəyirsinizsə, Səhər Mərkəzi Instagram səhifəsində yazın. Gələcək qonaqlarımızla bağlı da suallarınızı WhatsApp nömrəmi 055-450-9595-ə yazın, göndərin. Hələlik isə reklamlara baxaq.
Biz devam edirik dostlar. Aziz valideynler, uşağın tərbiyyəsi daha çox anaların üzərinə düşür. Aziz analar, xahiş edirəm, hal-hazırda əlinizdə nə iş varsa bu işinizi qoyun kənara və ekrana yaxın əyləşin. Çünki bu mövzu bütün valideynləri, xüsusilə də anaları maraqlandırır və narahat edir. Suallarınızı yazın, uşaqlarınızın psixologiyasına bağlı WhatsApp nömrəmiz 055-450-9595 və ya Səhər Mərkəzi Instagram səhifəsində. Çünki çox hörmət etdiyim və sözünə dediyinə güvəndiyim bir xanım, klinik psixolog, müasir psixoloji dəstək İctimai Birliyinin təsisçisi Ayda xanım Nəbiyeva bizimlə bərabərdir. Və bugün çalışacaq Səhər Mərkəzi tamaşaçılarına uşaqlarımızı bu telefonlar, planşetlər, YouTube vəsait bütün bunların uşaqlarımızda yarada biləcəyi fəsadlar və bu vəziyyətdən heç bir valideyn çıxış yolunu bilmir. Bilsə də tətbiq edə bilmir və nəticə olmur. Bütün bunlardan danışacağıq. Hoş gəlmisiniz Aydın xanım. Təşəkkür edirik. Təşəkkür edirəm. Buyurun. Nədən başlayaq? Bax, siz klinik psixoloqsunuz. Bu deməkdir ki, hər gün bu uşaqlar, bu valideynlərlə ünsiyyətdəsiniz. Ən çox hansı problemlə gəlirlər sizə? Ən çox bizə son dönəmlər gəlinən problemlər məhz erkən yeniyetməliyə daxil olan uşaqların zərərli informasiyadan istifadə edərək erkən oyanma faktorudur. Yəni, biz bundan çox tez-tez rastlaşırıq. Hətta pandemiya dövründə valideynlərin çox böyük bir təlaş içində müraciət elədiyi mövzular idi. Niyə görə? Çünki valideyn məcburdur planşetimi və yaxud da ki, qadjetlərimi uşağa versin və həmin uşaq dərsi bitdikdən sonra bəlli informasiyalara girir, hansı ki, onun üçün yenidir və lazım olmayan o qədər informasiya alıb ki, artıq uşaq beynində bu bir stupor vəziyyət əmələ gətiribdir və ona görə də o valideyni ilə də paylaşa bilmir deyə psixi gərginliyi yaşayır. Bax, bu faktla biz tez-tez rastlaşırıq. Bundan necə çıxış yolu ola bilər? Konkret olaraq biz valideynlərə ən çox məsləhət görürük ki, erkən yeniyetməlik başlamamışdan öncə bu düşür təqribi 9 yaş, 10 yaş aralığına. Həmin yaş aralıqda mütləq marifləndirmə valideyn tərəfindən aparılmalıdır. Və bəlli informasiyalar, bəlli limitlərlə valideyn tərəfindən verilməlidir. Misal üçün nə? Yəni, praktiki bir məsələdir. İstəyirsiniz, girək, problem deyil. Məsələ burasındadır ki, erkən yeniyetmək dövründə ən çox onları maraqlandıran mövzu məndə birazdan hansı dəyişikliklər olacaq və bu mənə necə təsir eləyəcək və mən eybəcər olacağımı, gözəl olacağımı və mən tutaq ki, erkən yeniyetmək dövründə uşaqlarda hər hansı bir hisslər əmələ gələ bilir. Yəni, bu erkən sevgi ola bilər, erkən xoşa gəlmək hissləri ola bilər. Bu nə deməkdir? Mən bunu necə idarə edeyim? Yəni, buna aid konkret olaraq valideynlər məsləhət verməlidir. Nə şəkildə? Sırf olaraq, xüsusi heç bir kitab dəftər biz araşdırmırıqsa, sadə evdar xanımıqsa, mən hər zaman deyirəm, öz praktikanızdan çıxış edeyim. Mən bunu necə hiss eləmişdim, mən bunu necə yaşamışdım? Və sən də bunu... Sizin yadınızda deyil, necə yaşamışsınız? Yaxşı, bunu, məsələn, belə bir şey var mı ki, oğlan uşaqları ilə bu mövzunu... Ata danışmalıdır qız uşaqlarından ana yoxsa? Bəli, indi ora gəlirəm. Əgər sizin yadınızda deyilsə, o zaman bizim internet səhifələrində, xüsusilə rus dilində, türk dilində bu informasiyalar daha çoxdur. Yəni, yeniyetməklə necə söhbət eləməli, ona necə izah eləməli, yetişkənlik dövrünü necə başa salmalı, orada hətta orqanizmin dəyişiklikləri şəkillərlə göstərilir. Bundan çox yaxşı bir şəkildə istifadə edə bilərsiniz. Bəli, bu dövrdə çox faydalı olar ki, məhz oğlan uşaqları ilə ata ünsiyyəti olsun, qız uşaqları ilə ana ünsiyyəti olsun. Məktəblər? Məktəblərdə isə mən bunu vurgulamaq istəyirəm. Çox maraqlıdır ki, bu dərslərdən ümumiyyətlə qaçılır bugünkü gün. Hətta səmimi deyək də, yəni bugün siz bu sualı toxunduğunuz üçün mən çox sevindim. 10 ildir mən bu mövzuları efirdə danışmağa çalışıram, amma həmişə mani olubdur. Mən bilmirəm niyə və mən sizi inandırım ki, bizim uşaqlarımızın və yeniyetmələrimizin ən çox travma aldığı nöqtələrdir bunlar. 40-cı və 41-ci paragraf idi biologiya kitabında. Bəli. Yadımdadır. 9-cu sinifdə. Bəli. Nəyə vurgulamaq istəyirəm və ən böyük bugün bizim cəmiyyətin yanlışı nədir və nəyə görə bizə tez-tez müraciət gəlir? Bir oğlan uşağını bugünkü gün yetişdirir ana. Ona nəyisə başa salmağa çalışır. Bu da həmin oğlan uşağında əlbəttə ki, qadın enerjisini artırır və ona görə də bugünkü gün biz cəmiyyətə çıxdıqda çox sayda, deyək ki, qız geyiminə bənzər oğlanlar görürük. Yumuşaq. Yumuşaq tərzdə, yumuşaq xasiyyətdə utancaq. Elə deyilmi? Və bəzən də elə olur ki, bəli, bilirsiniz mi necədir? Məsələ nə qədər maraqlı və nə qədər cəlb edicisə, o qədər də ağırdır. Mürəkkəbdir. O qədər də ağırdır və mürəkkəbdir. Və bugünkü gün biz sərt hərəkətli, sərt xasiyyətli,
sərt davranışlı qızları da görürük. Hansı ki, onların psixi söhbətdə məlum olur ki, mütləq şəkildə yetişkənlik dövrünü atayla bərabər keçib. Bu da düzgün deyil. Qızlar boksa meyillidir bugün? Boksa meyilli deyirlər. Qızlar ümumiyyətlə bugünkü gün daha çox cool həyat tərzini seçirlər. Güclü olmağı seçirlər. Bu əslində belə görürük. Tarixdən gələn bir şeydir. Buna matriarxat dövründən qalan bir qalıqdır. Və hətta indi bugünkü gün deyirlər ki, qadınlar artıq bunu yenə də sübut eləmək istəyir ki, biz varıq, biz güclüyük, biz əzə bilməzlər falan filan. Amma hər zaman olduğu kimi bugünkü gündə o dövrün xüsusiyyəti qadınlara yaraşmır. Niyə görə? Çünki qadın nə zaman xoşbəxt olur, incə olduğu dövrdə, həssas olduğu dövrdə və o tip qadınların da gələcəkdə ana olduğu periodda çox ciddi problemləri olur. Niyə görə? Çünki biz fikir veririk ki, terapiyalarda... Çünki bütün yükü öz çiyinlərini alırlar, kişi qayğısından məhrum olurlar. Okey, həm o, həm o. Həmin qadınlar gələcəkdə yanlarında həyat yoldaşını görmək istəmirlər. Çünki özləri dominantdırlar, zaten kişilik funksiyasını üzərinə götürürlər. Daha sonra həmin qadınların gələcəkdə övlad tərbiyələyəndə emosional kontakt qura bilmirlər. Yəni yumşaqlaşa bilmirlər, əzizləyə bilmirlər. Bu da ciddi problemlərdən biridir və bugünkü gün uşaqların ən böyük problemlərindən biridir. Yaxşı, belə bir məsələ var ortada. Əgər biz deyiriksə ki, ailədə təbii ki, ailə tam olmalıdır, valideyn hər ikisi valideyn olmalıdır. Bəs birdən İnsanın taleyi bəxti gətirməyib, həyat yollaşı və vəfat edib və ya ayrılıblar. Bəs o zaman nə edəsinlər? Aha, o zaman bizim gəlib çıxırıq həmin o yumşaq oğlan uşaqlarına da. Yox, yox. Niyə ki, bizim buna aid konkret məsləhətlərimiz var. Niyə görə? Çox şükürlər olsun ki, Azərbaycan xalqımız bizim çox isti bir münasibətlər olan xalqdır. Yəni biz xarici ölkədəki kimi çox ayrı yaşamırıq və emosional yadlaşma bizdə güclü deyil. Və ona görə də biz nəyə məsləhət görürük? Tutaq ki, bizə müraciət olunur. Elə uzağa getməyək, bax son bu müharibə dönəmində. Bəli, məsələ başlayır. Uşaqlar bizdə atasız artıq biz, o travmanı yaşadılar, o gərginliyi yaşadılar. Biz onlara düzü yardım eləməyə çalışırıq. Amma mütləq şəkildə o yardımın sonunda biz bir nəfər persona seçirik. Bu onun atasının yaxın qohumları ola bilər. Əmisinin oğlu ola bilər. Və imini, məsələn, o insan ki, hansı ki, ona emosional yaxındır. Fərqi yoxdur bu hansı tərəfdəndir, kimdir. Təbii ki, ata tərəfdən olsa əslində biz onu daha çox üstünlük veririk. Və terapiyalarda o insanla bu uşağın kontaktını işləyirik. Və onları bağlayırıq. Niyə görə? Ata perenos bəzən ata ünsiyyəti qədər güclü ola bilir. Siz əgər tarixdən də baxsanız və yaxud da ki, filmlərə baxsanız, o qədər atası olmayan və ya anası olmayan uşaqlar var ki, məktəbdə müəllimini opernosu eləyərək, ondan güc alaraq böyüyür, yüksəlir, formalaşır, hətta gələcəkdə neçə ilər keçsə belə yenə gəlir o insanı tapır. Amma ki, halbuki elə atalar var, öz övladını böyüdür və illərlə heç sonra onu görmür bir daha. Elə deyilmi? Yəni, perinos bəzən ünsiyyətdən də güclü ola bilər. Və təbii ki, uşaqlarla daha çox söhbət etmək lazımdır. Bugün ən əksik qalan tərəfimiz, hər birimizin mən daxil budur. Bizim bir süjetimiz var. Mən təklif edirəm ki, bu süjetə baxaq. Daha sonra müzakirəmizin o süjetin ətrafında və uşaqların psixologiyasına, texnologiyaların təsiri haqqında, onların öyrənmə qabiliyyəti necə təsir edir, bu səhvkidə davam edək. İndiki uşaqlar interneti, kompüterdə işləməyi ana bətnində öyrənirlər. Bu sözləri yarı zarafat, yarı gerçək hamımız zaman-zaman deyirik. Çünki müasir uşaqların telefon, planşet və kompüterdən istifadəsi, onun bütün sirlərini sürətli şəkildə çözmələri sanki doğuşdan gələn bir istedaddır. Böyüklərin çətinliklə öyrəndiyi texnoloji sirləri balacalar bir göz qırpımında həll edirlər. Bəzən valideynlərin qürurla danışdığı, uşaqların telefondan istifadə ilə bağlı öyrənərək bəhs etdiyi məqamların gələcəkdə ciddi fəsadları ola bilər. Bununla bağlı aparılan araşdırmalar ortaya ilginc nəticələr çıxarır. Əslində, uşaqlar və gənclər ailələri ilə vaxt keçirmək üçün səssiz bir qışqırıq içərisindədirlər. Ancaq günün yorğunluğunu sosial media kimi mühitlərdə çıxarmağa ya da internetdə gəzişərək dincəlməyə üstünlük verən valideynlər uşaqları ilə məşğul olmaq istəmirlər. Özləri internetdən istifadə etmələri ilə övladlarına pis nümunə olan valideynlər uşaqlarının media asılılığını itələyir. Axşam ailə üzvlərinin birlikdə faydalı tədbirlər görməsi, maraqlı söhbətlər etməsi böyük əhəmiyyət daşıyır. Aparılan araşdırmalar göstərib ki, uşaqlar da internetdə daha çox öz yaşlıları olan blogerlərin çəkdiyi videolara baxırlar. Psixoloqlar isə iddia edir ki, bu videolara baxmaq o qədər də ziyanlı deyil, amma bu videolara baxmaqla uşaqlar daha rahat həyat tərzinə və hər şey tez bir zamanda hazır şəkildə nail olmağa alışırlar. Bununla da uşaqlar tənbəlləşir.
Ən narahat edici məqam isə 5-8 yaşlı uşaqların internet asılılığıdır. Bu problem nəzarətdə götürülməli və valideynlər həmin yaşda olan uşaqların internetdən istifadəsinə icazə verməməlidir. 9-10 yaşından sonra internetdən, sosial şəbəkələrdən və digər vasitələrdən istifadə etməklə dünyanı kəşf etmək və bir çox sahələrə aid məlumatları əldə etmək olar. Əlbəttə ki, bu da vaxt limiti ilə həyata keçirilməlidir. Çalışmaq lazımdır ki, uşaq asudə vaxtını daha xeyirli, faydalı işlərə sərf etsin. Şahmat oynamaq, xarici dil kursları, dərnəklər, rəqs, üzgüçülük bu cəhətdən çox faydalıdır. Bundan başqa maraqlı hobbilər tapmaq olar. Uşaqda bitkilərə, heyvanlara qarşı sevgi aşılamaq lazımdır. Uşağın müasir texnoloji vasitələrə yiyələnməsi ilə fəxr edə bilərik. Onun hamilə ayaqlaşması üçün bu vasitələrdən istifadəsinə də nəzarət etmək mümkündür. Amma mütəxəssislər və aparılan araşdırmalar göstərir ki, bunun mütləq bir limiti olmalıdır. İnternetdən istifadə edərkən kompüterin müxtəlif ziyankar proqramlarla yoluxması baş verə bilər. İnternetdə ünsiyyət və interaktiv oyunlar uşaqları cəlb edə bilər ki, nəticədə onlar zaman, məkan, reallıq hissini itirə bilər. Mütəxəssislər dünya üzrə uşaqların anonim axtarış sorğularını təhlil etdikdən sonra belə bir qənaətə gəliblər ki, sorğuların 22% film və serial axtarışı ilə bağlı olub. Az yaşlılar əksər hallarda hörümçək adam haqqında çəkilmiş yeni filmlə maraqlanıblar. Eləcə də uşaqların diqqəti Ələddin və John Wick haqqında döyüş filminin 3-cü hissəsinə yönəlib. Məsələn, Roblox oyununun 100 milyon istifadəçisi əsasən uşaqlardır. Övladınızı internetdən tamamilə ayıra bilməyəcəksiniz. Sərt qaydalar qoymaq əvəzinə bəzi internet provayderlərinin uşaqların internet istifadəsini məhdudlaşdırmaq, valideyn nəzarəti aparmaq və zərərli vebsaytlara girişin qarşısını almaq üçün təklif etdiyi təhlükəsiz internet seçimlərini sınaya bilərsiniz. Uşağınıza ev, məktəb ünvanı, şəxsi məlumat, telefon nömrəsi kimi məlumatları internetdə paylaşmamaq barədə xəbərdarlıq etməlisiniz. Birisi ilə söhbət edirsə, ona foto, video və ya audio sənəd paylaşmamağı bildirməlisiniz. Zorlama və ya təhdidlə qarşılaşarsa, dərhal bunu bildirməsini söyləməlisiniz. Əziz valideynlər, əgər övladınız internetdən asılıdırsa, ona qarşı həssas olmaq lazımdır. Kompüter və mobil telefonlarınızdan gözlərinizi çəkin və uşaqlarınıza zaman ayırın. Uşaqlarınızla söhbət etməniz onlarla münasibətinizi sağlamlaşdıracaq və uşaqlarınızda xoşbəxtlik yaradacaq. Haydi xanım, baxdıq bu videoya, gördük ki, bu hansı fəsadları yarada bilər bu asılılıq. Və sürətin sonunda Zeynəb yaxşı qeyd edib ki, özümüz əgər telefonlardan, planşetlərdən ayrılsaq və uşaqlara daha çox diqqət edirsək, onların da marağı çox olar. Bunun bir praktiki bir nəticəsi var mı? Var, əlbəttə ki, var. Birincisi, mən tövsiyə eləyərdim ki, bizim atalar, analar, nənələr, babalar və yaxın qohumlar uşaqlarımıza planşet hədiyə eləməyi yığışdıraq. Yəni, bu uşaq oyuncağı deyil. Ən çox planşet hədiyyə edir. Bəli, mən erkən telefon kontaktının da çox böyük əleyhdarıyam. Nəyə görə? Çünki dəfələrlə təcrübəmdə o maksimum qorunan uşaqların telefon vasitəsilə kiminsə təhdidinə məruz qalmasına, kiminsə tələsinə düşməsinə şahid olmuşam. Ona görə də siz elə başa düşməyin ki, elə mənim uşağımın telefonunda 2-3 nömrə varsa, o təhlükəli olmayacaq heç vaxt. Yəni, uşağınızın əlində artıq telefon varsa, bu özü kifayət qədər təhlükədir, nə qədər onu qorusaq da. Biz yaxşı, nəyə bu uşaq məktəbə gedir, gəlir, bunu qarşılamaq lazımdır. İndiki dördə valideynlər çox narahatdırlar. Yəni, belə izahlayayım, nəyə məsləhət görə bilərəm? Sizin hər bir valideynin, mən hər zaman deyirəm, ikinci telefonu var. Hansı ki, bu sizindir, bu həmişə sizindən olur. Bunu övladınız məktəbdə olduğu dövrdə ona verə bilərsiniz, qaydanda götürə bilərsiniz. Və övladınız da çox gözəl başa düşür ki, telefon mənimki deyil, mən orada istədiyim eləyə bilmərəm. Üçüncü, əgər övladınıza kimsə narahat eləyirsə orada, o 100% gün ərzində sizə zəhv vuracaq və siz də onu araşdıra bilərsiniz ki, ümumiyyətlə gün ərzində mənim övladım neyinib. Amma telefon artıq uşağındırsa, o orada sinifdə istədiyi yerlərə də girir, istədiyi zəhlərə də cavab verir və bunu gizlətməyə də bacarır. Çünki hansı valideyn bugünkü gün 7-24 övladına deyir ki, sən gətir telefon qoy görüm, sən bugün nələr eləmişsən. Amma uşaq onu anlayanda ki, telefon mənimki deyil, bu çox gözəl bir şeydir. Bir də belə bir şey zəhəri, mən hər zaman uşaqlara deyirəm, yəni telefonu əldə eləmək, telefondur, maşındır, evdir, böyük bir varlıqlarda mən danışıram da, hansı ki insana məxsusdur. Hər bir uşaq bunun üçün bir motivasiya, bir çalışma aparmalıdır. Və bizim uşaqlar bunu eləmək istəmirlər. Hətta 20 yaşında bir gənc belə bugünkü gün çox inadla deyir ki, valideynim mənə filan telefonu alsın, elə deyilmi? Amma bunun üçün heç bir əziyyət çəkmək istəmir. Və biz bunları eləyərək övladımızı psixi tənbəlliyə öyrədirik. Hansı ki, bir ömür boyu bitmir. Və ona görə də həmişə şikayət edirik ki, bizim həmişə uşaqlarımız elə uşaq olaraq qalır. Tam razıyam. İkinci bir məsələ var ki, çevrə məsələsi. Bəli. Yəni ki, əgər
deyək ki, 13-14 yaşı varsa, çevrəsində hamının öz telefonu varsa, mən deyəndə ki, telefonumu ver, baxım. Deyir ki, sən mənim şəxsi sahəmə girirsən. Aha, bilirsiniz niyə? Sən mənim hüquqlarımı pozursan. Bilirsiniz niyə? Çünki mən ilk nədən başladım. Biz, məsələn, birinci addımı unutmayaq da, mən nədən başladım? Və mən qeyd elədim ki, uşaq artıq telefona ehtiyacı olduğu periodda siz öz telefonunuzu ona verirsiniz. Mən sənə əlavə telefon ala bilmərəm. Sən mənim telefonumdan istifadə edə bilərsən. Sən hələlik mənim kompüterimdən istifadə edə bilərsən. Sən mənim planşetimdən istifadə edə bilərsən. Amma biz bu prinsip eləmək istəmirik. Biz həqiqətən də ona... Elə daha çox gizliliyə yönəltməyəcək ki, uşağı. Hər şey mənim nəzarətimizə. Onun o gizli olmazlara marağı daha da artacaq. Olmazmı ki, açıq qoy hansını, amma sizlə paylaşsın. Valideynin psixologiyasının belə bir xüsusiyyəti var. Etibar elə ver, amma gizliyi yoxla. Yəni, sən yoxlamaları belə aparmalısan ki, çox uşaq bunu bilməsin. Aha, yəni yoxlamanı artıq aşkar etdiyin zaman onda problem üzərə çıxa bilər. Bəli, bəli. Burada bir siz... Mən bunları bir siz niyə deyirəm? Çünki biz tərtəmiz ağ bir mühitdə yaşamırıq. Aydın məsələ. Elə deyilmi? Məktəbin mühitində belə, qıraq bucağında belə çox sayılı problemləri olan pasiyentlərlə biz dəfələr rastlaşmışıq. Mənim deməyim o demək deyil ki, hər an təhlükə var və biz övladlarımızı ancaq belə saxlamalı. Yox. Etibar elə, ver, amma nəzarəti kəsmə. Nəyə görə? Çünki nəzarət bitdiyi an çox problemlər başlayır. Nə vaxt o üzə çıxır? O vaxt ki, artıq o ciddi nəzarətsizlik bir ciddi problemi yaradıb. Tutaq ki, praktikamda olmuşdu, 13 yaşında bir qız uşağını, yəni yaşıca özündən daha böyük biri təhdid edirdi. Telefonla bir-iki dəfə danışıqdan sonra təhdidlərə başlamışdı. Uşaq qorxaraq, əlbəttə ki, bunu ailəyə deyə bilmir. Və bilmir nə düşünəcəklər, necə olacaq, nə fikirləşəcəklər. Və ki, əvvəlcədən ailədə düzgün qoyulmayıb uşaq ana münasibəti, təmas. Mən sizə bir şey deyim. Ki, sən mənə belə bir şey deyəndə, mən sənə istəyə qışqıracam. Əksinə, bunu etibarə yanılmaq lazım. Mən sizə bir şey deyim. Biz nə qədər də gündəlik danışırıq, yaxın olun, dost olun, nədir, nə deyil, elə deyil. Amma nə qədər ailələrə bu gedib oturur. Elə deyilmi? Amma biz hal-hazırda elə düşünürük ki, bütün ailələrdə hər şey normaldır, hər şey gözəldir, tutuq hamı dedi az öncə. Yəni, verə istifadə eləsinlər, rahat olsunlar, okey, hər şey normaldır, elə deyilmi? Amma bir şey var, biz ona əminikmi? Bütün ailələrdə atalar bu qədər mi anlayışlıdır, analar bu qədər mi dostdular? Elə deyil dostlar. Biz dəfələrlə görürük böyük problemləri. Yəni, biz dünən də bundan danışırdıq ki, evdə maşında gedir, balıcı uşağın yanında başlayır sigara çəkməyə, amma düşünmür ki, ona ziyandır. Biz də çalışırıq, bunu aşılayaq ki, eləyin, yaxınlıq eləyin, dostluq eləyin, etibar yaradın, münasibət yaradın ki, o uşağın başına sabahları bir iş gələndə gəlib danışsın. Amma özünüz də bütün günə telefonda yox. Tam razıyam sizlə. Yəni, nümunə göstərəcəksə, amma özümüz də bütün günə telefonda yox. Hər birimizin övladı bizə irad bildirə bilər. Niyə görə? Çünki biz vaxtımızın çox hissəsini digərlərinə sərf eləyən insanları bu bir, vaxtımızın çox hissəsini kimlərəsə xoş eləməyə çalışırıq. Yəni, kimsə mesaj yazıbsa, mən həkiməmsə, onu mütləq cavablandırmalıyam. Əlbəttə ki, bu vaxt itkisi mənim övladımdan gedir. Amma mən sizə bir şey deyim, əgər biz övladımızdan qarşılıqlı oynayırıqsa və sonra ondan vaxt alırıqsa, məsələn, sən mənə yarım saat mütləq gözlə, bunları elə, bunları elə, mən telefonlarıma cavablandırım, yerə sənə təkrar geri dönüm. Bu halda biz zədələmirik. Biz siz hansı halda zədəlirik? Biz işdədə ancaq telefondaydıq, evə qayıtdıq, yeni telefondan ayrılmırıq. Övladımıza isə sadəcə bir-iki gözücü cavab verərək yönləndiririk. O halda əlbəttə ki, bizim övladımızdan bizim aramızda çox ciddi problem yarandır və etibarsızlıq, agresiya, psixi gərginlik, davranış bozğunluğu başlayır. Davranış bozğunluğu nədir? Getdi. Yəni, otağın ortasında elə bir hərəkət edir ki, biz artıq əsəbləşirik. O niyə onu eləyir? Biz buradan ayrılıb, ora gedək. Ona maraqlı deyil o hərəkət. Və yavaş-yavaş da... Diqqət cəlb etmək üçün. Yavaş-yavaş da valideyn-övlad münasibətləri bu cür bozulur. Təxminən hansı yaşdan bunun bir növrəsi qurulur? Mən sizə bir şey deyim. Əslində, 3 yaşından etibarən şəxsiyyət formalaşır. 3 yaşından etibarən... Mənə elə gəlir ki, ola bilsin ki, mən səhv düşünürəm, ola bilsin ki, mənə elə gəlir ki, mən yetəri qədər yaxşı hal-hazırda tərbiyə verməyə bacarıram, yetəri qədər. Lakin məqamlar var ki, nənə faktoru var, deyək ki, anasının yorğunçuluq faktoru var və s. Bu kimi məqamlar var, ona mən nəzarət eləyə bilmirəm və o da artıq bir, deyək ki, münaqişəyə çevrilir və mən hesab edirəm ki, mən yaxşı bacarıram bunu. Amma siz danışdıqca mən başa düşürəm ki, haradasa çatışmayan cəhətlər var və bunlar barədə mən istəyərdim ki, siz neçə yaşdan 3 yaşdan etibarən bu formalaşmanı başlamaq lazımdır. Övladlarınızı qadjetlərinə özünüz tanış eləyin. Tutaq ki, mən hər zaman deyirəm, YouTube-da o qədər maraqlı informasiyalar var.
müxtəlif dillərdə, əgər övladınız müxtəlif dillidirsə, Azərbaycan dilində belə bir neçə informasiyalar mən tapmışam. Yəni, onları birlikdə izləyin. Yəni, uşaqlar xoşlayır soruşmağı, məlumat əldə eləməyi, informasiya götürməyi və uşaqlarınızla mən hər zaman deyirəm, çox gəzin. Çox gəzin, çox havada olun. Niyə? Uşaqlar belə deyək, məsafə genişliyi olduqda onlar daha çox açıla bilirlər. Və belə izah edeyim. Məsələn, elə valideyn var ki, tutaq ki, evə gəldimi yazı işləri çoxdur. Mən hər zaman deyirəm, bir yazı işi də ona ver. O da səni təqlid eləsin. Amma özünü ondan uzaq tutma. Yəni, sən ondan itələnərək uzaqlaşdırmaqla bir şey nail olmayacaqsan. Və hər zaman düşün ki, əgər bugünkü gün övladım mənəvi cəhətdən mənə yaxın deyilsə, deməli, kiməsə yaxın olacaq. Və o kim necə insandır, biz artıq onu bilmirik. Tamam, elə doğrudur. Çox vacib faktadır bunlar. Və mən bir faktada mütləq toxunmaq istəyirəm. Bugünkü gün bizim qajetlər valideynləri əvəz edib. Yəni, mən elə bir yeni yetməklə bəzən danışıram ki, onun aldığı əksəriyyət informasiyalar internetdəndir. Və internetdə də mən sizə məsələn, məlumat verim və son dönəm mən nəyinə rastlaşıram. Bu, Koreya yönümlü, Yapon yönümlü bir cəryan var. K-pop. Bu, bizim ölkəyə də bəli gəlib çıxıbdır. Çox maraqlıdır. Artıq bizim gənclər də onları sevməyə başlayırlar, yeni etmələr. Onların musiqisini dinləyirlər. Hətta gələcəkdə o ölkəyə getmək istəyirlər. O ölkədən olan insanla ailə qurmaq istəyirlər. K-pop məni... musiqisinin... Bəli, bu animelər o çıxır. Anime, yox, K-pop şey var. Tamam, siz çox haqlısınız, amma sizi inandırım ki, onun altında çox şeylər, başqa şeylər yatır. Yəni, uşaqların təfəkkürü, tamamən o istiqamətə doğru irəliyir. Hətta həmin uşaqlarla biz proyektiv üsul edirik. Uşaq mənə normal insan rəsmi çəkməkdənsə onların rəsmini çəkir. Və artıq xətlər, mən onu müşahidə edirəm, mənim bacım qızında var, o 8 yaşa keçir. Xətləri belə çəkmək əvəzi, aval çəkmək əvəzi xətləri sərt çəkmir, çəkir. Aha. Və bu da artıq həmin o, deyək ki, blogerlərin və həmin o, deyək ki, siz dediyiniz detalların bir təqdiridir. Və düşünün ki, onların musiqilərini birinci yerə qoyurlar, o da bizi narahat edir. Çünki bugünkü gün bizim ölkədə yad təfəkkürlü uşaqların yetişməsi, yəni, mən düşünürəm ki, bu da mənfi informasiyanın bizim ölkəyə verdiyi bir ziyandır və bu son cəryanlardan biri də, bir də informasiya, mənfi informasiya cəryanlarından biri də bugünkü gün bizim gənc qızlarımızın belə deyək, cinsi yetişkənlik dövründə mənfi yönə yönləndirilməsidir. Bu da var. Bu haqda yəni, cəhətdir. Praktiki bir məsləhət var mı ki, tamaşaçılarımıza deyək ki, qısa da olsa vaxtımız artıq məhdudur. Qısa da olsa deyəcəm, xüsusilə bu cəryanlar daha çox Instagram üzərindən uşaqlarla yazışırlar. Daha çox Instagram. Yəni, əgər valideynlər mümkün qədər ora nəzarət eləsələr, dələrlə yazışırlar, nədir, nə deyil. Acı yazışır, məsələn, gəldin oturduğun yanında, onunla bərabər söhbətləşir, amma tənqidsiz. Nə danışırıq, necə danışırıq, o nə yazırsan, necə yazırsan deyə maraqlandığın, mən dediyim şeyləri görə bilərlər orada. Bir də yenə dedirəm, əslində bu dövrlərdə gizli kontrol, mən sizi inandırım ki, valideyn-övlad münasibətini pozmur. Və gizli kontrol nə deməkdir? Siz gizli kontrolu eləyirsiniz, öz ön yarğılarınızı götürdünüz, daha sonra söhbətə başlayın. Konfliktdə deyil. Okey. Söhbət demişkən, biz bu mövzuda mütləq söhbətimizi davam etdirəcəyik, sizi yenidən dəvət edəcəyik. Çünki uşaqların cinsi yetişkənlik dövründə qarşılaşa biləcəyi problemlər ola bilər ki, elə bizim verilişimizi izləyərək hansısa bir valideyn, nəsə bir nəticə çıxardacaq, uşağının gələcəyini hansısa bir problemdən sığortalanmış olacaq. İstənilən halda təşəkkür edirəm sizə. Bəlkə edim ki, qonağımız klinik psixoloq Ayda xanım Nəviyeva idi dostlar. Biz birazdan davam edəcəyik. Hələlik isə Xəzərdə xəbər vaxtıdır. Və xəbərlərdən sonra yenidən səhər mərkəzində baxırsınız. Boğazımda olan texniki problemlərə görə bugün mən az danışıram. Amma yenə də növbəti qonağımızı böyük məmnuniyyətlə təqdim eləmək istəyirəm. Çox hörmətli kosmetolog Nurlana xanım Miabi, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Suallarımız hamımızın var. Kosmetologiya Elvinlə məni həmişə maraqlandırır və sizlə almaq bu dəfə tutdu daha çox sual verəcək sizə. Buyurun, Nurlana xanım, xoş gəlmişsiniz. Xoş gördük sizləri. Sizlə daha öncə də görüşmüşdük. Bəli. İşinizin təşəkkürü, siz bunu hamımız bilirik. Təşəkkür edirik. Mənə istədik ki, bugün xanımlarımıza Bəli. Evdə dəriyə qulluq haqqında məsləhətlər məhz siz verəsiniz. Çünki hamı bilir ki, müəyyən prosedurlar var, gerlər, bilməm nələr, nələr, nələr. Amma hər birimizin dərisini yəni Allah verdiyi kimi qorumaq, saxlamaq üçün nələr etmək lazımdır? Təbii olaraq Bəli. Nə edək ki, hamımız bir-birimizə oxşamayaq, təbiiliyimizi qoruyub saxlayaq. Qoruyaq. Hal-hazırda qadınlar arasında məşhur olan, ən çox məşhur olan kosmetoloji prosedurlar hansıdır? İstəyərdim ki, bu haqda danışasınız və bunlara alternativlər nələrdir?
Çox sağ olun sualınıza görə. Mən çalışacağım bunu ətraflı təqdim edeyim tamaşaçılara, xanımlara. Çünki bu çox bizim direktə müraciət olunur. Ümumiyyətlə, mərkəzə çox belə bir suallar gəlir. Və hər birini biz cavablandıra bilmirik. Bugün ekran vasitəsilə təşəkkür edirəm bu arada dəvətiniz üçün. Bunu biz çalışacağıq, ətraflı şəkildə məlumat verək. Belə ki, bilirsiniz ki, ümumiyyətlə, hər bir xanımın dərisi onun, belə deyim, ən qiymətlisidir. Yəni, üst geyimidir, belə deyim də. Dəri bir çox xanımlar problemlərlə üzləşəndə həqiqətən kompleksə düşürlər. Çünki hər bir xanım istəyir ki, gündəlik həyat tərzində minimum makyajdan istifadə eləsin. Yəni, öz dərisi o qədər təravətli, o qədər lətif olsun ki, bu gündəlik makyajdan azad olunsun. Və siz bilirsiniz ki, gündəlik makyajın fəsadları çoxdur. Yəni, belə ki, həm məsamələr sıxlaşır. Mənə baxıb niyə gülürsünüz? Məndə makyaj yoxdur üzümdə. Sən özün başladın, özü yandırdın. Mənim üzümdə makyaj yoxdur. Qrimdir. Bəli. Və təbii ki, biz ilk öncə gözəl dərinin sirri nədir? Mənə ilə bu hamıya maraqlıdır. Bunun üçün heç bir bahalı krem, heç bir bahalı kosmetsevtika, yəni kosmetika yox, kosmetsevtika, müraciət elə bilməsələr, ən birinci gündə üzü iki dəfə yumaq. İnanın mənə, əgər hər bir evdar xanım, hansı ki kosmetoloji prosedurlara vaxtı yoxdur, müraciət elə bilmir hansı səbəbdən, səhər axşam üzünü yusa, o dərisinin 8 gün, 9 gündən sonra necə gözəlləşdiyini özü görəcək. Bəli, bu ola bilər həftədə 2 dəfə 72%-də sabın istifadə edə bilər. Fərqi yoxdur, hətta səpkisi olmasa belə. Həmin o qara sabun dediyimiz. Yox, qara sabun yox, xəzəstini, paltar sabını, bəli. Paltar sabını istifadə edə bilər və onun üzərindən artıq əgər əlinin altında losyon və tonik yoxdursa, bu arada bunların da çox fərqi var, xanımlar qarışdırır, elə bilər, losyon da tonik də eyni şeydir. Əslində, tonik provodnikdir, yəni o ötürücüdür, keçirici, tamamilə düz vurguladınız. Yəni, kremdən qabaq o tonik vurulur ki, kremdə olan aktivlər dərinin daha dərin qatlarına nüfuz edə bilsin. Losyon isə bu sadəcə bizim dərimizi nəmləndirir və pH-ını və stanavlivci eləyir. Bəli, bəli, bərpa edir. Ona görə də burada fərqlilik var. Və əgər yoxdur əllərin altında, bu paltar sabını ilə həftədə 2 dəfə, hər gün yox, üzlərini yudular, mineral su, qazsız mineral su. Onu ilə pulvizatora, adi evdə, mən deyirəm, əgər xanımın əlinin altında heç nə yoxdur. Bunu, məsələn, hətta xaladinikda saxlasa, bunu talayva da lazımdır. Bax, bunu mən ərimiş su. Bəli, bu çox dəyərli. Yəni, suyu buzxanada buz halına gətirsinlər, ondan sonra onu çıxartsınlar, o ərisin. Bax, o su həqiqətən insanı cavanlaşdırır. Deməli, əziz xanımlar və tək xanımlara aid deyil səfərin. Bəli, bu bəylərə də aiddir. Deməli, əgər sizin, bax, biz nəyi hal-hazırda bildik, əgər sizin baxım vasitələriniz yoxdur, özünüzə baxa bilmirsinizsə, xanımlara və kişilərə aiddir. Hər gün, gündə 2 dəfə özünüzü yumalısınız. Gündə 2 dəfə özünüzü yuduqdan sonra həftədə bir dəfə, ən az 2 dəfə həftədə 72% sabunla özünüzü yuyun və su ərimiş su olmalı. Yəni, buzluqdan sonra ərimiş su olmalıdır və bu çox yaxşı nəticə verəcək. Və bizim tamaşaçılarımız, suallarınız varsa, Nurlana xanıma, WhatsApp nömrəmiz 055-450-95-95-dir. Birazdan biz bir maska da hazırlayacaq sizin üçün və Instagram səhifəmiz səhər mərkəzidir. Buna əks olaraq bəzi kosmetologlar deyir ki, üzü yumuyun, sabunlamayın və onun mikroflorasını pozursun, sadəcə silin, yumaq olmaz. Təbii ki, tamaşaçılar da qalır çaşbaş ki, biri deyir yuyun, biri deyir yumuyun. Bununla qətiyyən razı deyiləm. Ümumiyyətlə, indi dəb halına alır və bəli, və bu dərini məhv eləyir, yəni nə? Micillarnə vada. Micillarnə losyonla, mən buradan xanımlara müraciət edəyəm. Üzüvüzüz ki, sildiz micillarnə. Micillarnə nədir? Mən sizə başa salım. Micillarnə losyonun tərkibi ilə micillılardır. Micillılar xüsusi hissəciklərdir, çistitsi. Hansı ki, dəriyə hopur, yəni və o yapışqan kimi qalır. Yəni, belə sizin dərinizin oksigen balansı pozulmuş olur. Yəni, sizin dəriniz nəfəs almır. Micillar su ilə yuyulandan sonra üzü təzdən yumaq lazım. Micillar su ilə yumurlar, silirlər, demakiyaj eləyirlər. Ondan sonra mütləq protoçnu su ilə, yəni krandan gələn su ilə üzünüzü yuyun.
Bu, məsələn, Yaponiyanın... Ama sabunla yumasan, o yenə belə yapışqan kimi qalır adamın üzündə. Ən azından sabun. Bəli, bəli, bəli. Ən azından. Ümumiyyətlə, köpüklər, üz üçün köpüklər, quru dəri köpüyü istifadə eləməlidir, yağlı dəri gellərdən istifadə eləməlidir. Özdə gellər, bunlar olmalıdır məsamə təmizləyici gellər. Çünki yağlı dərinin birinci problemi məsamələrdir. Ən aktual problemdir. Bizim Babyface mərkəzinə 70% müraciət eləyən xanım məsamə problemi yaşayır. Və həqiqətən də bunu çəkinmədən deyirəm, Instagram səhifəmizdə də bizim əvvəl və sonra şəkilləri siz görsəz, müşahidə eləyəcəksiniz ki, nə dərəcədə, çünki biz bütün pasiyentləri tutuq xanım adi telefonla çəkirik də, bunu da hamı bilir. Yəni, orada bilinir ki, nə qədər məsamə orada bağlanıb. Heç bir lazer aparatı, bunu çəkinmədən deyirəm, heç bir şlifovka, ümumiyyətlə, xanımlar məsaməni daralda bilmir. Əgər siz məsamə daraltmaq istəyirsinizsə, buna səthi yanaşmamalısınız. Yəni, aparat bunu möcüzə yaratmayacaq. Bunu daxildən, epidermisin altından vyajuşi sredstva. Azərbaycan dilində mən çox üzr istəyirəm. Vyajuşi, yəni yığıcı da, büzücü. Büzücü. Tamamilə düz. Büzücü vasitələrdir ki, onlar dermanın dərin qatlarında bu regenerasiya proseslərini işə salırlar və günbəgün, bizdə 2 həftədən sonra artıq məsamə 60% azalır. Azalır. Real şəkildə. Və xanım, siz ümumiyyətlə bilirsiniz də, Babyface mərkəzinin üstünlüyü mən deyərdim, odur ki, biz heç bir iynə istifadə eləmirik. Yəni, bizdə dəriyə köbut müdaxilə yoxdur. İynəsiz, botoksız, fillersız biz dərini hüceyrə səviyyəsində bərpa eləyirik. Babyface-dən danışdınız. Babyface dediyiniz bu elə bir prosedurdur ki, 50 yaşlı xanımlar da müraciət eləyə bilər və yəni istənilən bir adam müraciət eləyə bilər. Çünki mənim yaratdığım metodikada. Bəs bu metodikada dəyişikliklər şahidi necə olur? Yəni, insan necə dəyişiklikləri görür? Hansı dəyişikliklər baş verir onun üzündə? Babyface metodikasının necə ki Azərbaycanda MTA nişanının sahibi mənəm. Babyface dediyimiz, yəni uşaq sifəti dediyim. Bəli, uşaq sifəti deməkdir, tamamilə doğrudur. Biz, mən ümumiyyətlə bu metodikanı yaradanda, əslində bu həm metodikadır, həm də prosedurun reqlamentidir. Orada 14 mərhələ 2 saat ərzində icra olunur. Yəni orada nədir? Düzgün ardıcıllıq, düzgün yanaşma və belə deyim, preparatların birgə vəhdəti. Yəni, o komponentların birgə vəhdəti o mükəmməl nəticəni almağa mənə icazə verir. Hansı nəticələri görürük biz? Dərhal, birinci prosedurdan. Yəni, ikinciyə o nəticəni görmək üçün... Məsələn, nələr baş verir? 50 yaşda, 55 yaşda bir xanımda və bəylərdir. Mən çünki görmüşəm, bəy də müraciət edir. Keçən dəfə tolikdir. Tolik elədim, mən onu açıq demək istəyirəm. Tolikı biz istisna elədik, müraciət. Buradan mən bəyləri özümü tuturam, deyirəm, yəni bu istisna idi. Biz yalnız xanımlarla işləyirik, çalışırıq. Nə görürük? Dərhal insanın üzündə nə dəyişikliklər olur? Dərhal üzün rəngi. Görmədim, sərt üzə necə təravətli gəlmişdir. Tut oradadır, yələdə. Birim zot da lazımdır. Görmüşdür siz. Sizin elə üçün gəlmişdir oradan. Prosedurdan. Aha, demişdir. Demişdi ki, mən efirdə dedik ki, Nurlan xanımın qəbulundan gəlib. Yəni, bax, dəyişikliklər dərhal görünür. Bəli, dərhal görünür. Üz ağarır, özdə necə, belə sizə deyim. 3 ton birinci prosedurda. Gözaltı qaraltıların 50%-i hansı ki meza kokteyl aça bilmir. Çəkinmədən söyləyirəm. Birinci seansdan tutuq hanım. O açılır. Bu arada Tolikada biz bir krem verdik. Onu başlayıb istifadə eləmək. İnşallah mənim elə gəlir ki, bir həftədən sonra Tolikı görsəz, özümüz bir az şişkinliklər var idi gözümə. Bizim xanımlarımız WhatsApp-a çox yazırlar ki, maska, maska, maska nə oldu? Yəni, çox səbirsizliklə gözləyirlər. Mən təklif edirəm ki, biz keçəyən Nurlan xanım maska hazırlığına başlayıq. Çünki qorxuram, vaxtımız çatınız birdən bitirərim. Muxtarla Əminə gəlib gözləyirlər. Sonra gələn o mesajların qarşısında mən qalacağım ki, tutuqam, bəs maska söz vermişiz. Gəlin maskanı hazırlayaq. Onlara nə verəcək bu maska? Çünki hamının imkanı yoxdur kosmetologa geçsin və s. Bəli, alaq sizi. Və bu maska üçün nələr lazımdır? Biz gəlin izah eləyək tamaşaçılarımıza. Dəyərli xanımlar, mən sizə bir resept verəcəm. Hansı ki, sizi dərinin bir çox problemlarından, azad eləyəcək. Yəni, belə deyim də, universal bir maskadır. Bunun üçün bizə lazım olacaq ağ gil, белая глина. Bu, bizə 2 xörək qaşığı lazımdır. İndi nəzərə alsaq ki, burada çay qaşığıdır. Biz bundan 4 qaşıq
istifadə eləyəcəyik. Haradan əldə edə bilərlər ağgeli? Ağgeli apteklardan əldə eləyə bilərlər. Bir də ki, apteklarda mavi gel, yaşıl və rozovi gel olur. Amma ağgeli istifadə eləsinlər. Bu 4 qaşığı biz əlavə eləyəndən sonra 1 çay qaşığı nastoyka kalendulu. Bu aptekdə satılır. Kalendula əlavə edirik. Aha, kalendula, nastoyka kalendula əlavə edirik. Ondan sonra biz bura limon suyu. Limon suyu təbii sıxılmış 3 çay qaşığı. Bu maskanı həftədə neçə dəfə edək? Həftədə 2 dəfə eləyin. Nə qədər qalacaq üzdə? 10 gün müddətində 20 dəqiqə qalacaq. 20 dəqiqədən sonra sərin suyla yuyursuz. Limon suyu əlavə elədik və axırda ramaşka, ramaşkanın nastoyu. İndi mən burada su əlavə eləyirəm. Çoban yastığını dəmləyin, ondan əlavə eləyin 2 xörək qaşığı qatılığa görə. Lazım olsa 3 xörək qaşığı çoban yastığının suyu. Görürsüz dəyərli xanımlar. Yerimə göz tikənlər var imiş. Və biz bunu qarışdırırıq, belə deyim də, smitana konsistensiyasına kimi. Xama kimi. Xama kimi olmalıdır. O qədər qarışdırmalıyıq ki, burada biraz ramaşka suyu yenə dedim az olsa, siz ucu onu çoban yastığı suyuna biraz da əlavə edirsiniz, yəni olsun 3 qaşıq. Və bunu yaxşı şəkildə belə qarışdırırsınız, adnarodlu konsistensiya olsun. Eyni. Bəli, bəli. Və daha sonra bu xama konsistensiyasına gəldikdən sonra təmiz üzə. Tam adnarodlu yanı olmalıdır. Təmiz üzə çəkilir, 20 dəqiqə saxlanılır, 20 dəqiqədən sonra artıq sərin suyuna yuyulur. Nə verəcək bizə bu maska? Adnarodlu bir məşəldir. Nə verir bu maska? Ən birinci bunun təsiri iltihabı götürməkdir. Yağlı dərilərdə iltihabı götürür. Ondan sonra dərinin reliefini, yəni hamarlaşdırır və pigmentasiya visnuşkaları azaldır. Bir az da burada əgər buna yumurtanın ağını əlavə eləsələr, artıq ondan sonra lifting effektini bəli hiss edəcəklər. Təşəkkür edirik. Görün, nə qədər universal maskadır, bir çox işləri görür. Və Nurlana xanıma da təşəkkür edirik. Xanımlar, məsələn, harasa getməlisinizsə, təcili, üzünüz təravətli deyilsə, məncə bu maskanı edib. Bu maskanı edib dərhal elə harasa gedə bilərsiniz və elə üzünüz də belə təravətli gözəl olar. 20 dəqiqə saxlayıb sərin suyla yuyursunuz və həftədə 2 dəfə edə bilərsiniz. Təşəkkür edirik. Maraqlıdır. Və Nurlan xan, biz krem seçərkən, ümumiyyətlə xanımlar, mən indi fillerlərdən, gellərdən falan danışmıram, çünki siz təbii vasitələrlə müalicə edirsiniz, iynəsiz. İynəsiz, pepsitlərlə, oligopepsitlərlə. Bir xanım, məsələn, gedib markada çəkmədən, gedib, deyək ki, krem almaq istəyir özünə. Mən məsəl üçün öz adıma deyim ki, çox baxalı kremlər mənə allergiya verir. Yəni, bununla ölçülmür. Bahalı ilə ölçülmür. Bunu artıq özüm üçün təsbit etmişəm ki, bundan aslı deyil kremin yaxşı olmalı. Razıyam sizlə. Necə seçək? Yəni, hər birimizin dərimizin bir pasportu olmalıdır məncə. Yəni, necə qərar versin ki, hansı kremi alacaq? Üstündə nə yazılsın, nəyə fikir versin, hansı maddələr olmalıdır kremin içində? Bəli. Bu suala belə cavab verim mən. Hər dərinin, təbii ki, bilirsiniz, öz krem növü var. Yəni, burada yaşdan əlavə ola bilər ki, İki xanımın ikisinin də 35 yaşı var, ya 50 yaşı var. İkisi də eyni yaşda krem ala bilməzlər. Orada var, kremların üstündə yazılır. Məsələn, ingilis dilində adətən yazılır. For oily skin, combination skin, kombinirovanı qarışıq dəri üçün. For dry skin, quru dəri üçün və s. Bu mütləq, yəni buna fikir verməlidir xanımlar. Ümumiyyətlə, krem seçəndə, çalışın ki, bu böyük markaların, mən istəmirəm adını çəkim, hansı ki, kosmetikada məşhurdular, hansı ki, kremları istisal edirlər, bir ikisini deyə bilərəm. Yəni, farmasevtikada istifadə olunan, yoxsa kosmetikada gedir? Yox, ad çəkmirik onda. Onlar bizə pul vermirlər, ona görə demək. Yox, hansı kosmetik şəbəkələrdə dünya markaların kremları da satılır. Hansının ki, biz tuşunu istifadə edirik, ya belə dodaqda, pomadasını istifadə edirik. Amma onun kremini qətiyyən almayın. Yəni, sizin sözünüzə qüvvət. O krem bahadır, amma o kosmetikadır. Mən sizə tövsiyə edirəm, kosmetiftikaya müraciət edirsiniz. Kosmetiftika nədir? İndiki dünyada o qədər alternativlar çıxıb ki, tutu xanım. Məsələn, yağlı dəri üçün hal-hazırda minimizing pores kremlər çıxıb. Yəni, poraları
minimuma endirən kremlər, bəli, sıxlaşdıran kremlər. Bunlardan xanımlar istifadə eləsin. Bayaq dediyim kimi, yağlı dəri üçün gellər. O gellərin tərkibində enzimlər var, yağlıdır. Enzim məsamələrə daxil olur və orada olan çirki piyi əridir. Amma biz, məsələn, sabınla yuyuruq üzümüzü ya başqa bir vasitə ilə yuyuruq və biz düşünürük ki, bizim üzümüz təmizləndi. Halbuki, məsamənin içində makiyaj qalanda orada akislisinli proseslər baş verir. Turşulama prosesləri. Biz ona görə qocalırıq. Bizim birinci qocalma səbəbimiz dərimizdə olan sərbəst radikalların dağılması və turşulama proseslərin getməsidir. Təbii ki, biz bunu ləngitməliyik və necə ləngitməliyik? Biz dərimizi hətta qışda, məsələn, çox adam deyir, SPF düzdür, SPF də lazımdır. Amma mən tərəfdarıyam ki, qışda müdafiə kremləri istifadə olunsun, zaşitli krem. Bu vacibdir. Yəni, siz əgər SPF istifadə elədiniz, okey, sizdə pigmentasiya var və ilin bütün fəslində onu istifadə eləyə bilərsiniz. Bir də SPF-i 20 dəqiqə çəkəndən, sonra siz ancaq çölə çıxa bilərsiniz. Çünki onun UVA, UVB spektrları qoruyucu, o başdasın müdafiə eləmək istəyir dərimizi. Yəni, elə bir şey yoxdur, mən SPF-i çəkdim və çıxdım. O qorumayacaq. Ona görə. Amma qışda zaşitli krem lazımdır. Çünki şaxtadan, marozdan, küləkdən bu, ümumiyyətlə, bizim dərimiz stres çəkir. Həqiqətən. Və biz böyük şəhərdə yaşayırıq, belə deyim, tüstü, qaz, bıxlapnoy qazlar çoxdur. Biz ona görə dərimizi bu turşulama proseslərdən qorumalıyıq. Yaşlı nəsil isə anti-age preparatdan istifadə eləməlidir. Hansının ki, üstündə yazılır skin contour, lipoaval. Lipoaval kök üzlər üçündür. Əgər siz istəyirsiniz, sizin konturlarınız daha dəqiq olsun, yəni arıq görsənsin üzünüz, siz lipoaval sistemindən istifadə edin. O, bu dəqiqə alternativadır. Həm sərt çənəyə, necə ki, edirlər. Bəli, bəli. Mükəmməl nəticə. Hətta biz Yaponiyadan onun spesialini şeyin gətirdik. Yəni, taxıcı batareya ilə maskasını. Hansı ki, lipoavalda, prosedurda o maskanı taxıb, o xüsusi dalğalar bıraxır və laxladır loru dilində və üz olur, belə deyim də, stroyna elitso. Yəni, vurulmuş artıq sifət olur. Vurulmuş artıq sifət olur. Və ən əsası odur ki, xanımlar deyir ki, məsələn, sallanma olmasın. Sallanma bizdə, mən çox üzr istəyirəm, bunu Azərbaycanda kömək istəyəcəm, nijniya tres elitso, yəni üzün 3-də 1 hissəsi, aşağı 3-də 1 hissəsi. Aşağı 3-də 1 hissəsində baş verir. O da nəyədir? Siz yaqın təbii ki, bunu bilərsiniz. Yer cazibəsi, qravitasiya, qravitasiyonlu iptoz. Biz zatən yaşlandıqca... Qravitasiya iptozu. Bəli, qravitasiya iptozu yer bizi çəkir. Bu fizikada da var. Və görürsünüz, əvvəl cavanlıqda hər birimiz sündürük, amma yaşlananda boyumuz da belə... Balacalaşır. Mən indi hal-hazırda, bayaqda biz baby face haqqında danışdım. Mən istəyərdim ki, o görüntüləri biz təqdim eləyək və siz də o görüntülər haqqında danışasınız bizə. Nurlal xanmiyəbi Azərbaycanda, mən deyərdim ki, bu patentləşib səhv eləmirəmsə, yox? Bəli, əmtəyə nişanının sahibi, baby face. Və siz bu, deyək ki, bu sirri təqdim eləyirsiniz, insanlara təqdim eləyirsiniz və insanları cavanlaşdırırsınız. Baxın, görüntülər var ekranda. Xanımımızın 52 yaşı var. 52 yaşı var və rəng dəyişikliyi. Xanımız xarici vətəndaşdır və belə deyim, bunun ilk diaqnozu koja kurilşika, yəni adətən sigaret çəkən qadınların dərisinin bu vəziyyətə düşür. Bu neçə prosedurdan sonra belə bir nəticə əldə olur? Ümumiyyətlə, cəmi iki prosedurdur, yox, cəmi iki prosedurdur. Hansı vaxt ardıcılığına bunlar həyata keçirilir? Birinci, ikinci oldu 10 gündən sonra. 10 gündən sonra, növbəti şəkilimiz varmı bizim? Olmalıdır səhv eləməmsə. Var, budur, baxın. Bəli. Burada da dəri, gözaltı qaralmalar var, dəri solğundur. Gözün rəngini də dəyişirsiniz. Yox, rəngini dəyişmirik, amma indi kamerada necə düşüb. Bu xanımların bizdə videosu da var. Yəni, səhifədə xanımlar tək şəkil deyil, video ilə də tanışa bilərlər. Deməli, burada da rəng dəyişikliyi var, yəni üzünün ton, səhifəmiz 3 ton dediniz dəyişik. Bəli, bəli, bəli. Ağarı, gözaltı, növbəti şəkili təqdim eləyək. Məsamələrlə bağlıdır mənə. Bu, pigmentasiya. Pigmentasiya dediyimiz nədir? Bu, xlazma ləkələridir. Ləkələr olurdu bizdə. Yəni, kariçnivi, belə mən... Qəhvəyə rəngdə ləkələrdir. Hansı ki, orada melaninin ifrazatı çoxdur. Və biz melanatsitin özünü dağıdırıq dərin qatlarında. Ki, o belə... Növbəti şəkildə keçək, bəli. Bəli.
Bu da bu da baby face proseduridir yoxsa? Yox, burada burada balancing formula eləmişik. Hı-hı. Yağlı dəri üçün balanslandırılmış formula. Yəni dərinin yağlılığını və su balansını normaya Hı-hı. salmışıq. Xanım yağlılıqdan əziyyət çəkirdi. Təbii ki, orada göz ətrafının qaralması, dərinin daha düzgün reliefi olması, ümumiyyətlə üzün cavanlaşması yəqin ki, müşahidə edirsiniz. O göz rənginə gəldikdə isə, məncə bu bilirsiniz nədən irəli gəlir. Mən öz təcrübəmdə də görürəm ki, xanımın dərisi gözəlləşdikcə öz güvəni artır və gözlər işıldamağa başlayır. Çünki xoşbəxtdir. Ona bağlı olaraq da biz fərqli baxdığını görürük. Həqiqətən xoşbəxt görürlər bizdə. Gözün altındakı o qaralar da getdikdən sonra o açıq rəngin hesabına sanki göz rəngi dəyişmiş kimi də görünür. Nurlan xanım, mənə bir şey maraqlıdır. Baxın, növbəti şey. Bax, bu ən məsamələr. Ən geniş. Baxın, görün, diametr, məsamələrin diametri nə qədər böyükdür xanımda. Və ondan sonra şəkili də kifayət qədər aydın görsənir. Bəli. Və hətta mən deyərdim onda. Ki, da. Bəli, mən deyərdim ki, orada demək olar ki, yəni o insan bu xanım bu deyək, qırmızı qızartını bəli. Örtmək üçün nə qədər istifadə edirdi meykaptan, makyajdan, İşə amma gedirdi, artıq bəli. Stres çəkirdi. Ümumiyyətlə yəni rahat olmurdu, bəli. Bəli. Bu artıq meykapsız da normal həyatına gedə bilər. Var, bu növbəti şəkilimiz. Bu nə proseduru bu, bəli, bu, biz burada baby face prosedurunu elədik. Hı-hı. Mükəmməl biz xanımın videosunda paylaşdıq. 4 seansa biz bu nəticəni aldıq. Yəni seanslar... Bu nədən asılıdır? Hə, o mənim maraqlıdır. İnsanın yaşından mı asılıdır, yoxsa dərinin strukturundan mı asılıdır ki, məsələn, kimdəsə 2 həftə, 2 prosedurdan sonra gözəl olur, kimdəsə 4 prosedurdan sonra. Bəli, Tutu xanım, Hı-hı. xanımın yaşı var. Və istəyirəm, sonuncu şəkilə də baxaq daha sonra. Söhbətimizə davam edək. Növbəti şəkilimiz isə budur. Golden touch proseduru burada olunub. Qızıl toxunuş. Tamamilə doğrudur. Bu xanım da xaricidir. Qızıl toxunuş, bəli, bəli. Qızıl toxunuş olub 24 karat təmiz qızılın dərinin altına nüfuz olunması. Hmm. Yəni bu qızıl maska deyil. Bu peptidli kremlə qızıl ora nüfuz olur. Yəni o krem olmasa o qızıl ora keçmir. Bilə-bilə bunu axıra saxlamışdıq da. Bəli, VIP bir prosedurdur. Bəli, sualımın cavabını alır. Nədən asılıdır effektivliyi? Bəli. Qadının təbii ki ilk gələndə biz yaşını soruşuq. Amma belə bir termin var, yəni mənim üçün dərinin fizioloji yaşı. Xanımın 45 yaşı var, amma dərisinin fizioloji yaşı maşallah 35 görünür, ya vəbşə 55 görünür. Onda artıq bu kriteriyalardan mən çıxmaq məcburiyyətində qalıram. Çünki 35 yaşı var, 35 plus proqramını istəyirəm eləyim. Amma məcburam orada 50 plusdan da istifadə edeyim radikal olaraq bəzi bölgələrə. Yəni, üzə 35 plus istifadə edirəm, nasa qubqalara, alın xəttlərinə artıq 50 plusdan istifadə elədiyim pepsitlar, argilinin və s. Bilirsiniz də botoksın alternativları, argilinin, sin-eik dünya bazarına gəlib. Bunlar hamısı bizdə baby face-də var. Yəni təbiili itmir, qırış açılır, amma təbiili okay. itmir. Və deyək ki, gəldi, proseduru etdi, siz dediniz ki, həsənə 4 prosedur lazımdır və ya 3 prosedur lazımdır və biz nəticəni əldə edəcəyik. Nəticəni əldə etdik, before, after şəklini çəkdik, qoyduq. Nə qədər qalacaq bu? Qalıcılıq müddəti prosedurdan 2 ildir. Amma əgər heç olmasa 4 prosedur gəlibsə, yox gələ bilmirsən müəyyən səbəbdən, 2 prosedur gəlirsə, 6 ay stoiki prolongirovanı effekt var. Qalıcı effekt var. Bəli, bəli. Və biz evə krem veririk, o kremların da 60%-ını özüm düzəldirəm. Şəxsən, bəli, şəxsən özüm düzəldirəm. Və həqiqətən mən bunu çəkinmədən deyirəm ki, o kremların təsiri inqilab yaradıb. Bəli. Çox bahalıdır. Yox. Mən o sualı vermək istəyirdim əslində. Yox, əslində onun təsirinə görə, mən səmimi deyəcəm. Hı-hı. Qiyməti də yəni lazımsa açıqlaya da bilərik. Zaten bunu bilirlər amma. Yəni bu sizin istəyinizdən asılıdır. Əslində biz biraz görgəşmişik qiymət soruşmuruq. Bəli, bizim yox mən yəni xanım gəlir siz dərsinə mənim baxıb. Mənim gizlim bir yəni belə deyim, işim zaten yoxdur. Bu zaten qiyməti göstəririk və hər şeyin bəlli olmağını çox sevirəm. Bizdə qiymətlər 85 manatdır kremların. 150-yə kimi dəyişə bilər. Hı-hı. Amma əsasən kremlar 85-100 arası dəyişir. Okey, bu necə müəyyən edirsiniz? Məsələn, mən gəlmişəm. Hı-hı. Deyirəm ki, sizə Nurlan xanım, mənim o prosedurlara imkanım yoxdur. Bəli. Amma istəyirəm ki, kremlərlə az da olsa tamam, nəticə əldə edim. Bəli, bəli. O xanımın dərisinə baxıb, ona uyğun krem hazırlayıb və ya hazır varsa verirsiniz. Bəli. Elədirmi? Elədir. Hı-hı. Amma mən xanıma ən birinci məsləhətim, yəni onu deməyə bilmərəm fikirdə. Deyirəm, bu kremi mən sənə verirəm. Hədəf satmaq deyil. Hı-hı. Çünki həqiqətən məni tanıyanlar bilir. Mənə maraqlı deyil onunsa. Mənə maraqlıdır o nəticə alsın. Bir prosedur gəl mənim yanıma. İkincini gəlmə. Bir seans gəl. Mən regenerasiya mexanizmini sənin dərvin altında
axına bıraxım, dəri hüceyrə səviyyəsində başlasın surətlə yeniləmə, bu kremdən 80% nəticə alacaqsan. Yox, əgər o bir seansı belə gələ bilmirsən, krem zaten sənə kömək eləyəcək. 80% deyil, 40%, 50%. Bunu deməliyəm. Siz əlinizlə işləyirsiniz. Əllə işləyirəm. Mən aparata, heç bir aparata ehtiyac duymuram. Tam səmimi. Çünki lazım olmur. Hardan bildim? Dırnaqları qısadır. Da, da. Dırnaqları qısadırsa ya cərrahdır, ya da əllə işləyən kosmetoloqdur. Əla, çox yaxşıdır ki... Manual terapiyadır bizdə. Və bir məsələ də var. Ümumiyyətlə, biz evdə dedik ki, dərinizi yuyun, hər gündə iki dəfə və s. Bir məsələ də var. Soyuq yoxsa isti suyla? İsti su dərimizə zərər verirmi, qocalmağa səbəb olurmu? Bunlar düz elementar şeylərdir bəlkə, amma çalışaq ki, bizi bugün hansısa bir bölgədən izləyən xanım varsa, o da bir faydalansın, məsləhət alsın. Biz verilişimizin əvvəldə animasiyamız oldu. Animasiyada bu barədə məlumat verdi, amma kosmetoloqun bu barədə məlumat verməyə daha rahat olur insanlarımıza. Qısa. Ümumiyyətlə, mənə elə gəlir ki, otaq temperaturunda ən yaxşıdır üzünü yumaq, bir də kontrast. İsti soyuq, bu üz üçün, əzələlər üçün xüsusi bir gimnastikadır. Məsaməli dəri üçün ümumiyyətlə isti su məsləhət görmürəm. Yəni, burada sərin su, biraz soyuğa yaxın istifadə olunmalıdır. Həssas dəri ancaq otaq temperaturundan mən məsləhət görürəm. Bax belə, amma yenə dediyim kimi, kontrastı mütləq eləsinlər. Çünki dərinin elastikliyi artır və dəri tonusa gəlir, dəri bərkiyir. Nədir, kontrast duş da çox faydalıdır, isti soyuq. Həm dərimiz üçün, həm bizi daha gənc saxlayır, həmçinin də əslində arxamağa da kömək edir, bədən toksinlərdən təmizləməsinə də kömək edir. Bir də özür istəyirəm, xanımlara deyim, gözəlliyin sirri, üzvüzü yuyandan sonra dərhal qurulamayın. Qoyun, üzvüz təbii qurusun. 15 dəqiqə keçsin, həmin o su, bunu unutmayın, üzvüzdə qalsın. Silməyin üzvüzü. Çox sağ olun. Kosmetolog Nurlana xanım Məyabi bugün bizimlə bərabər idi. Biz reklamlara baxırıq. Daha sonra Muxtarla Əminə burada olacaq və yeni duetlərini ifa edəcəklər. Səhər mərkəzi davam edir dostlar, maraqlı qonaqlarımız, musiqili qonaqlarımız artıq studiyadadır. Birazdan Elvin onları sizə təqdim edəcək. Mən isə istəyirəm bizim baş sponsorumuz haqqıda məlumat verim. Çünki artıq Badam Medical Center-da, mərkəzində, klinikasında Badam Göz Mərkəzi tam fəaliyyətə başlayıb və Badam Göz Mərkəzində Azərbaycanda ilk dəfə olaraq quru göz sindromunu lazer aparatları ilə diagnostikası həyata keçirilir və həmçinin katarakta və astigmatizmdan əziyyət çəkənlər də bunların diagnostikası Virion aparatı ilə həyata keçirilir və Badam Göz Mərkəzi əməliyyatdan sonra yüksək görmə qabiliyyətinə tam zəmanət verir. Odur ki, gözlərinizi Badam Göz Mərkəzinə etibar edə bilərsiniz. Əlaqə nömrəsi 366-99 və ya 050-201-18-00. Ümid eləyirəm ki, bu mətni öskürmədən oxuya biləcəm. Amerika ağız implantologlarının fəxri diplomatı Dr. Sənan Xankişimin qəbulu Araş Estetik Klinikasında davam edir. Klinikada aparılan əməliyyatlar müasir üsullarla, müayinələr isə ödənişli şəkildə həyata keçirilir. Hazırda isə çənə əməliyyatlarına 30% endirim var. Araş Estetik Klinikası Dr. Sənan Xankişiv. Telefon 012-597-1565-055-210-0143. Təbrik edirəm. Çox sağ ol. Estetik mərkəzi, gözəllik salonu açmaq istəyirsinizsə, Mesa Qrup şirkətinə müraciət edin. Çünki bütün tibbi və kosmetoloji cihazlara möhtəşəm indirim davam edir. Ölkənin ən böyük kosmetoloji cihaz seçiminə malik olan Mesa Qrup şirkətindən indi bütün kosmetoloji və tibbi cihazları arayışsız, faizsiz, daxili kreditlə və 2 ilədək rəsmi zəmanətlə əldə edə bilərsiniz. Ünvan Şəfayət Messi küçəsi 154A, telefon 077-421-09-90-012-480-09-45. Elə xatırlatma demişkən, nömrələr demişkən, mən də sizə öz verilişimizin WhatsApp nömrəsini nəzərinizə çatdırmaq istəyirəm. 055-450-95-95 və Instagram Səhər Mərkəzi səhifəsi. Ora keçib növbəti qonaqlarımıza öz suallarınızı verə bilərsiniz. Növbəti qonaqlarımız isə kimdir? Bu dünyada ədalət görməyən Əminə və sevilən əziz dostumuz Muxtar Əbsinov. Xoş gördük sizi. Sabahınız xeyr olsun. Necəsiniz? Yenə gəldi bu dəfə yaz ayları ilə birlikdə. Muxtar Əbsinov. Xoş gördük sizi. Salamlayırıq, sabahları xeyr olsun hər kəsin. Sizdən bahəm. Biz yaxşıyız. Mən belə başa düşürəm ki, siz biraz çətindir yuxudan durmaq bu vaxtı sizin üçün. Muxtar fikrə getdi. Əslində, Muxtar tez durur. Mən hər gün tez oyanan insanam, saat 8. Tez oyanır. Ondan tez yox. 8, 9, öyle oyanır. Yəni, baxırsan mütəmadə olaraq bizim verilişə, hamısını yazırsan. Hər gün qeyd eləyirəm ki, görüm nə deyirsiniz, nə demirsiniz. Həminə, bəs sizdə vəziyyət nə yerdədir?
Aydındır. Geçək, bu bir sözlə təzə mahnılar, daha doğrusu köhnə təzə mahnılar deyək ki, Muxtar, bütün albüm deyəsən hazır oldu. Bütün bildiyimiz mahnıları yenidən aranjman elədin, yenidən oxudun, onları bəzilərinə əmniyə də oxudun. Bəli. Sarı güllər var idi orada. Vardı. Əvvəl Muxtar ancaq bəstəliyirdi. Bəstəliyirdi, sonra keçdi aranjman, sonra keçdi gördü ki... Sonra keçdi oxumağa. Sonra gördü ki, nə? Gördü ki, yoxa özüm elə. Həqiqətən, maraqlıdır axı. Yeni mahnılar çoxdur. Hər kəs yazır, hamımız yazır, içi mən daxil. Maraqlı, əgər bir ideya gəlirsə, fikir gəlirsə, köhnə hansısa mahnını onu təzdən gözəl bir şəkildə təqdim edə bilərsə, niyə də eləməyə? Mahnılar oxunmalıdır hər zaman. İllər keçsin, yəni unudulmasın mahnılar. Gözəldir. Sarı Güllər mahnısı şəxsən mənim üçün bir balaca doğmalığı da var. Çünki bunu bəstələyən Mikayıl Vəkilovla Firuz İsmailov, Mikayıl müəllimin qızı ilə bizim çox yaxşı münasibətimiz var, Nika ilə. Sözlərini yazan Malik Fərrux, bizim həmkarımız Günay Malik qızının atası sözləri yazıb. İlqar Xəyalla münasibətimiz var. Dəyirmanın ifasını bəyənirəm. Ona görə sənin ifanda bu sarı güllər mənə çox, sən necə bildiyim, çox xoşuma gəldi. Çox sağ ol. İlqar Xəyal nə fikirləşir bu barədə? Nə fikirləşir? Münasibət bildirib sarı güllərə. Çox, çox yaxşı. Mən o icazəsini aldım. Bir böyük kimi, necə deyəli, ilk ifaçısı kimi. Xayiş edim və böyük məmniyyətlə dedi ki, əlbəttə ki, niyə də yox. Hətta bəstəkarlarına müraciət etdim. Çox belə rahat adamdır o mövzuda. Yəni, açıqdır, xoğusu yoxdur onun içində. Yox, tanıyıram şəxsən, bilirəm ki, insan olaraq. Yəni, onda elə şey yoxdur ki, niyə oxudun, əksinə dəstəkləyəcək, fikrini bildirəcək, əlavə məsləhətini verəcək ehtiyac varsa. Baxırsa, bizə salam bu. Əminə, bəs Röyə ilə duetdən sonra nə baş verdi? Gəldi yaz ayları, hamı eşidirdi, hər bir maşından gəlirdi, hər bir tədbirdən eşidilirdi bu mahnı. Nə baş verdi? Soruşuram da. Nə oldu? Nə mən qadılam? Səncə rövyasız oxusaydın, eyni effekt olacaqdı? Yox, yox, yox. Mən bunu hər yerdə demişəm. Yox, adam gəri haqqı damlasın axı. Rövya xanımsız oxusaydım, yox, olmayacaqdı. Bu dərəcədə popülarlıq mahnı qazanmayacaqdı. Mən özüm də. Onda gəl, biz xayiş eləyəsəndən bir mahnını ifa eləyəsən. Onda yaz aylarından sonra baş verən mahnını oxuyum da. Bəli. İkinci bir batmayışı. Ədalət görmədim ki, görmədim sözləri. Ədaləti biz də axtarıq, tapa bilmirik. Şükürovdan danışmırıq da bir yəqin. Axtarmayın, özünüz gedib almalıyıq. Onda buyur, buyur əminə səhnə. Sözləri Aydın Xırdalanmaya aiddir, aranjmanım. Çəkilir həyat bağlarım Çətinə düşməmiş görünmür Heç kimin üçüzü və daha çox dəyərə minir Keçmiş çağları Tanıyıram insanların iki yüzü var Dövranınsa var üçüzü Çoxdan qar götürüb üstünü güvənilən dağların Görən hər kəs yumub gözün Mən sənə dəm xarkən Sən həm dəm oldun özgəyə Bel büküldü, üz qırışdı Sal nəzər hər cizgiyə Tuli ömrüm keçdi hicranın qabaqdı Ona görə qapandım içimə mən Öyrəndim Kəşf etdim özümü illər boyu bələdəm gücümə mən Dərs oldu Hər səhvim ödədim zamanla əvəzin gücləndim Dərs oldu Deyəcək qədər səhv etdim hazıram hücuma mən Eşkimi qəlbimdə bilməzdim qərib eylər fələk Hər nə qədri aşinalar var rəqib eylər fələk Çox ümid etdim ki xoş günlər nəsib eylər fələk Gözlədim saat və saat görmədim ki, görmədim Mən bu dünyada
Təbriklər. Çox sağ ol. Ayıldım. Yaxşı. Prometey ilə idi bu deyək. Bəli. Duetlərə üstünlüyü vermək hardan gəlir? O da hamı sual verir. Yəni elə budur da, yəni bu göz gör kör kör gör gör. Hətta o duet şeir də deyir. Hə. Şeirin də hə. Bir dənə də gəlir duet Xəzər Süleymanlı ilə. Aha. Bəlkə tək çəkilirsə oxuma. Ali ilə də demişdin, səhv etmirəmsə duet Ali ilə də var idi. Ali ilə də var idi, hə. Bəlkə tək çəkilirsən oxuma. Hansı Ali? Niyə? Ona görə niyə bəs son zamanlar ancaq duetlər? Tək nədən çəkinə bilərəm sizcə? Bilmirəm. Amma sadəcə gördüm ki, yaxşı qəbul olundu, amma tək indi mahnımız var. Muxtar aranjman eləyir hal-hazırda. Belə deyək də, görmədim ki, iki. Aha, görmədim ki, iki. Ədalət görmədim ki. Bəli. Hələ də ədalət görmədim ki, iki. Hələ də ədalət. O da Aydın Xırdalanın sözlərini. Sonra aşıq olur, oğlanın adı ədalət olur. O da Aydın Xırdalanın sözlərini. Axırda elə olacaq, deyəsən. O da Aydın Xırdalanın sözlərini. Axırda tapacaqsan ədaləti, belə bir planım var. Serial çəkiləcək sonra, yəni ikinci mahnı serial olacaq. Ədalət serialı. Baş rolda Əminə Şirin olacaq. Muxtar, dinləyicilərin kimdir? Məni dinləyirlər. Bəli. Daha çox bu cavabı kimə yazırsan bu mahnıları? Mən cavab verdim əslində. Məni dinləyirlər. Məni dinləyirlər. Məni dinləyirlər. Kimə? Yəni, musiqidə müğənnilərlə təbii ki işləyirəmsə, eyni yaxın ruhda olan bir musiqiçilər, müğənnilər təbii ki onlarla işləyirəm. Yəni, hansı təbəqə, yaşlı təbəqə daha çox dinləyir? Gənclərə işləyirsən, yoxsa? Yox, nəyəsə işləmirəm ümumiyyətlə. Yoxsa sadəcə yaradıram. Kim istəyir dinləsin? Ha, eynən, eynən. Çünki musiqi nəyəsə görür, mən fikirləşirəm ki, bu yaradılmamalıdır. Nə yaş həddinə görə, nə də hansısa sifariyə görə. Bəs təklif kimdən gələr məsələn? Duet təklifi əksərəfdən gəlir? Yoxsa özün fikirləşirsən ki, mən bu mahnını filan kesən oxusam daha yaxşı olar? Bax, bu mahnını, bugün oxuyacağımız mahnını... Elə o mahnı haqqını istəyərdim. Məs mən tərəfdən təklif oldu. Mən elə gəlir ki, uğurlu alındı. Dinləyirlər, dinləyicilər. Nə haqdadır mahnı? Necə oldu ki, bu yarandı? Bunun haqqını danışarsınız. Duetimiz. Aha, ümumiyyətlə, mahnı necə yarandı? Yəni, mahnının istəyi necə, haradan gəldi? Musiqisi bizim gözəl bəstəkarımız Eldar Mansurov var. Aha. Özü eşidib Eldar Mansurov mahnını? Mütləq, əlbəttə, biz əksinə... Yəni, efirdən, radiodan öncə birinci özünə göndərdim. Təbii ki, biz müəllif olaraq öz fikrini bildirməli idi. Öncə bir icazəsini almışdım. Yəni, bunda icazə aldı. Çox böyük məmnuniyyətlə bizə necə də razılığını verdi. Bəs o qədər, o boyda insanlardan sonra siz oxumusunuz da bunu, çətin olmadı. Flora Kəriyo var idi, Faiqalar var idi. Yəni, hər kəsin öz yanaşması var, mən düşünürəm. İstəyir, 10 yaşında da uşaq oxusa, o öz yanaşması olacaq. 50 yaşında da hər kəsin öz tərzində, belə deyim. Yəni, məsuliyyəti bunun böyüdür bir bağlıca. Mən belə fikirləşirəm. Amma ən azından korlamamaq lazım. Məsuliyyəti böyükdür, amma ən azından bilirsiniz necədir? Misal üçün siz bilirsiniz ki, siz öz bacarığınıza güvənirsiniz. Bu mənəm mənəm demək deyil. Sadəcə siz özünüz tanıyırsınız və bilirsiniz ki, siz rahat canlı efirə yüksək səviyyədə misal üçün apara bilirsiniz verilişinizi. Bir də var ki, sən də misal üçün yenə deyirəm, qətiyyən mənəm mənəm çıxmasın. Öz, yəni necə deyim, özüvə güvənirsən də ki, mən bunun spravlüs. Öhdəsindən gələcəm yəni. Mən tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, biz indi bir daha mahnısından danışırıq. Musiqisi Eldar Mansurova aid olan. Birazdan irəliyən dəqiqələrdə biz bu dueti sizdən istəyəcəyik, dinləyəcəyik. Buyur, tutun. Və bizim biraz əvvəl qonağımız var idi, klinik psixolog idi. Və uşaqların həyatından danışdıq. Bugün texnologiyanın, qadjetlərin, planşetlərin onların həyatına girməsindən danışdıq və nəticədə belə məlum oldu ki, nəticədə bu planşetlər valideyni əvəz edir, çünki valideynlərin uşaqlara vaxtı yoxdur və öz rahatlıqları üçün. Sizdə necədir vəziyyət? Ya, mən də ümumiyyətlə belə deyim də, mən yalan deməyim, mən düşünürəm ki, insan hər şeydən öncə sevgi verməyi bacarmalıdır. Ona görə mən uşağımın yanında gün ərzində 2 saat da keçirtsəm, o 2 saatin ərzində mən ona öz sevgimi göstərə bilirəm, öz sevgimi verə bilirəm. Qalan saatlarda isə mən bilirəm ki, mənim uşağım mənim anamladır. Və hər şeyin də ən məsləhətlisini anam mənim uşağıma bildirir. Yəni, bilir. Ona görə də planşetin planşet saati var. Yəni, onu da ürək istəyir. Saatlara bölmüşsün. Əlbəttə ki, mütləq şəkildə. Bir saat planşetlə qızım oynaya bilərsən. Vaxt bitdi, getdi dərs eləməyə. Vaxt bitdi, yemək vaxtıdır. Və s. və ilax. Çünki sənət adamlarının iş qrafiki biraz səs yazmalarda olursunuz, tədbirlərdə olursunuz. İndi pandemiyada tədbirlər yoxdur və həm vaxt az qalır haradasa ailəyə, uşağa. Buna görə də
bu sualın da cevabını sizden de istedik ki, siz de nəzarət edə bilirsiniz. Maraqlısı dedi ki, gün ortalar studiyada heç nə baş verə bilmir. Ancaq gerek gecə qalır. Yox, mən də gün ortada baş verir, səhərdə baş verir. Doğrudan. Yəni, ama gecə qalır. Mən misal üçün öz montaj işlərimi görəndə, mən gecə qalmasam gün orta heç bir effekt əldə edə bilmir. Yox, məndə çox yəni, tanıdığım musiqiçilər, aranjmançılar var, hansılar ki studiyada çalışırlar. Onlar adətən saat 8-9-dan sonra da səhərə kimi oturub iş görürlər. Yəni, mən sevmirəm, mən xoşduram, necə deyərlər, daha ayıq başla işləməyi. Yəni, yuxusuz. Yuxu aparmama, daha ayıq başla. Yuxulu, yuxusuz. Muxtar, mən biraz... Ancaq gecə. Aha, biraz əvvəl Ənnəyə verdim o sualı ki, röyasız oxusaydın o mahnı səssiz küyə səbəb olardı. Məsələn, sən də yolu röyayla kəsişib. İndi burada röyanın əli yüngüldür, yoxsa sizin ayağınız ona düşür? Əl yoxsa ayaq? Röyanın əli yüngüldür, yoxsa siz istedalısınız, belə deyək. Yəni, necə oldu? Bu mahnı həqiqətən də ilk dəfə Əmin oxumuşdu tək versiyə, hansı ki heç arada səslənməyib. Bu bizim hələ kuxnyamızda idi, mətbəximizdə. Mətbəximizdə idi. Sonra mən bunu, yəni biz paylaşırıq bir-birimizlə hər zaman. Röya ilə Əminə ilə ki, bu belə iş çıxartdıq, belə iş gördüyü nəsə. Onu ona göstərən ki, dedi, bu mütləq şəkildə duet olacaq. Özləm mənlə olmalıdır. Yəni bu belə yarandı bu şey yaz ayları. Mənə də elə gəlir ki, o tam Rusti Bucov Toçkanı papalı, düz tam nöqtəsində hədəfini tuşladı. Sərras atıcı kimi sən də o hədəfi vurdun. Gəl, sərras atıcı kimi, gözəl bir ifaçı kimi, səndən bir həmən mahnını, hansın ki duetlə oxumusan, amma indi onun solo versiyasını ifa edəcəksin. O mənim, musiqisi mənimdir, deyəsən, sözlərdir mənimdə, o rüyadım. Gözəlini bağla. O qədərdir ki, mahnını yazdım. Sevdal Əkbərzadə ilə duetimdir bu, amma bu günləri tək ifa edəcəm. Muxtar Abseynov, səhnəmizdə səhər mərkəzində, dostlar. Əminə oxudu, dedi, oyandım. Gözlerimi bağla.
Ama səhər mərkəzi gözləri açır. Gözlər bizə açaq indi. Ve pandemiyada qucaqlaşmaq olmaz. Bu nə sərt çıxışlardır, tutur. Ve biz biraz əvvəl Eldar Mansurovun fikri necə oldu deyə soruşduq. Mənə Flora xanımın fikri maraqlıdır. Ona söhbət edəmsiz, deməli, oğlum. Çok yaxşı münasibətim Flora xanımla. Yox, hətta onun bir mahnısını mən ifa etmişəm. Salxım Söyüz, Ezi İbrahimovun musiqisi. O da çok güzel bir fikrini bildirmişdi. Yani necə deyirlər, sevinirəm ki, bu sənətkarımız çok değerli değerlendirir. Bu mahnıyla bağlı isə mən düşündüm ki, ilk növbədə müəllif var. Müəllifdən icazə almaq lazımdır. Sonra Flora xanıma Ulaşamıyorum. Tapa bilmedim. Tapa bilmedim. Ama Faik Agayev'le danıştım. Necə deyirlər, bildirdim. O da çok böyle sevinerek bize dedi ki, buyurun. Bəs bu cür yaşlı nesilin onlar daha çok skeptik olurlar. Ve hoşlanmalar onlar mahnılarını təzə kimsə oxuyanda, eləyəndə deyirlər ki, yox, o mahnının möhürünü mən vurmuşam filan, kəs vurub. Yəni var belə şeylər. Mahnı ritmi də dəyişib, səhv etmirəmsə. Mahnı demək olar hər şey dəyişib, bir dənə kantodan başqa. Biz nə ilə bağlıdır ki, sizin fikriniz mənim aralıdır ki, onlar sizə belə rahatlıqla bunu icazə verirlər və sevinərək bunu icazə verirlər. Yəni biz adət eləmişdik ki, bu o vaxtı kimlərdir ki, canım benim. Yox, bilirsiniz, yəqin ki, musiqidə də hər hansı bir yerə gəlib çatmışıq ki... Güvəni bilər, yəni bir sözü demək istəyir ki, yaradıram. O güvəni qazanmışıq ki, yəni çox rahatçılıqla bizə buyurun, oxuyun, xeyirli olsun deyirlər. Yəni, düzü var elə ifaçılar hansılar ki, onlar heç saymırlar müəllifi də və yaxud ifaçını da. Təbii ki, icazə olaraq bu mahnı bəstəkar olaraq Eldar Mansurovunu və icazəsini ondan aldıq. Amma bir etik... Kimsə olub sənin mahnı və icazəsiz oxusun? Olub. Kim? O hətta məşhur adam deyildi. Belə o internetdə belə şeydi. Var idi, yəni xayiş elədim, özü anladı və sildi. Bəs bu internet fenomenlər var da, indi hansılar ki, ümumiyyətlə, heç yerə çıxmırlar, ancaq internetdə, YouTube-da çox tanınırlar, milyonlar baxışlar keçirdilər və onlar radyoda da çıxmırlar. Bəli, hətta orada çıxmırlar, düzdür. O fenomen nə ilə bağlıdır sizin fikrinizcə və siz artıq bu sənətdə yol gəlmişsiniz. Amma hansısa cavan, gənc, müəllimsiz, filansız gəlir və baxışlarının sayını çox eləyir o. Eləyirdi. Aydın məsələdə eləyir də, yəni. Yəni, bilirsiniz, ən azından nəyi bildirmək istəyərəm ki, o baxış sayı, valla mənim üçün heç vaxt önəmli olmayıb, nəyə görə önəmli olmayıb. Mən bir musiqiçi kimi, işimin peşəkarı kimi, necə deyərlər, mən bunu iş olaraq çıxardıram. Kiminsə bəyənib, bəyənməməyi, hansı kütlə üçündür, nə qədər promotora baxış sayı olacaq. Bəs oradan gəlir əldə eləmək olaraq? Olur, təbii ki, indi bu mahnı qisməti belədir. Hansısa mahnı 100 baxış sayı yığa bilər, hansısa mahnı 10 min, hansısa mahnı 100 min, məsəl üçün. Ona köklənir. Mən milyonlardan danışıram. Milyonlar olsun... 27 milyon baxış sayı olan mahnılarla tanış olmuşam keçən həftə. Mən deyərdim ki, belə bir şey deyərdim də ki, yox, mənim üçün baxış sayı əslində önəm daşıyır, daşılmaqla da. Yəni, təbii ki, mən yeni mahnı ifadə edirəmsə, istəyərəm bunun baxışı olsun. Baxış sayı sevilməyini göstərir. Əlbəttə ki, sevilməyinə görə, həm çox gəlirə görə də olmasa, yəni, istəyərəm baxış sayı olsun. Amma o 27 milyon ki, dediyiz, yəni onları dinləyən, misal üçün, bizi dinləməz. Bizi dinləyən onları dinləməz. Mən ədalət görmədim ki, mahnım 27 milyon yox, elə milyon yarım yığıbsa, yəni bu mənim bəsimdir, çünki bu mənim auditoriyamdır. Və mən də özümü qətiyyən şov biznesə aid eləmək fikrində olmamışam. Mən kənarda dayanıb, zövqlü qulaqlar üçün keyfiyyətli mahnı təqdim edilməyə çalışıram. Belə bir açıqlama gəldi. Baxış sayı məni maraqlandırır, amma o 27 milyonçular məni maraqlandırmır. Öz baxış sayını bəli, mən maraqlandırır. Baxıram, görürəm ki, həm, baxış da olur, zaman-zaman komentləri də oxuyuram, yəni qeyri-səmimilik eləməyim də. Tənqidlərə də normal baxıram, amma bir şey var, dinləyici bəyənməyə bilər, amma konkret olaraq fikir bildirə bilməz ki, mahnını bərbad günə qoymuşam. Çünki daha profesional qulaqlar bunu dinləyir, bəyənir axı. Mən mahnını göndərəm Ənvər Sadıqova. Mən Vagif müəllimlə məsləhətləşirəm. Vagif müəllim, Muxtarla belə bir iş elədik, Muxtar belə məsləhət bildik, qulaq asır, ay, nə gözəl.
Hə, xeyirli olsun, bunu çox oxu. Vagif müəllim həm sənin, Zülfiyyə Xandabay, Vagif Kazım, hamımızın müəllimidir. Bəli. Sizi birləşdirən hansı bir cəhət var bütün bu sadaladığım adamlarla, xanımlarla? Xasiyyətimizdə, yəni. Məsələn, Röya, Nataban, Elnarə, Xuraman. Belə bir qırmızı xətt olsun ki, o xüsusiyyətə görə hamınız Vagif müəllimin. Vagif müəllim də hər adamla işləmir, hər adamı tərbiyə edir. Yəni, onun yəqin ki, ətri var da bizdə. Ruslar demiş ki, kuda nikruti, onun ətri var və o hiss olunur. Yəni, Vagif müəllimin xətti hiss olunur sizin ifalarınızda. Xətri, xətri nə idi? Xətti. Xətri əzizdir, Vagif müəllim. Xətri də hiss olunur, o heç. Xətti hiss olunur, özdə məxsusluğu var. Muxtar mahnı yazanda İlham Pərisi hardan gəlir qonur Çinlidə? O bilirsən, yolda da olur, çay içəndə də olur, o buradan çıxanda da olur. O nəyəsə əsaslanıb, olmur ki. Amma məsəl üçün, lazım olanda özümü istəsəm təbiətə özümü deyirəm ki, o atmosferdə mən daha tezdir, belə deyim. Amma istənilən halda mən bilirsən necə insanım, Tural, bir var ki, oturub gözlüyüm ki, mənə gəlsin. Nəsə oturum, yazım, yox. Mən özümü konsantrə eləyə bilirəm ora. Ki, məsəl üçün, mən bugün bu işi bu səviyyədə, bu ruhda eləməliyəm. Mövzular, sən elə eləyirəm. Mövzular haradan götürürsən sözlərin yazanda? Sözlər fərqli olur. Bax, yəni, adətən sənin mahnılarında hansısa bir xətt var sözlərin. Daha çox duyğusal olandı, hisslərlə bağlıdır. Bunu sevib-sevib atmaq, görüşmək... Nakam sevgidən hardansa, yoxsa ki... Bu nə qədər də yaradıcı olsa, oxtur olur, bilirsən, bundan hardasa bir tərəf, bir də iş kimi. Riyaziyyatı var bunun. Ki, bunu qorduq, qutardı, getir. Bərabərdir bu məsələsi. Heç olubmu ki, Muxtar, kimisə mahnısını oxumaq istəmirsən? Deyib ki, yox da o mahnını oxuma, o mahnı mənim adımla bağlıdır, qoy necə var, elə qalsın. Yox, hələ ki, elə bir şey işitmən şu anda. Olmuyor. Yox, olmuyor. Mənə bir sual maraqlıdır. Sizin oxuduğunuz mahnı tərzlərində indi çox adamın tam başa düşmədiyi, amma bizim bu camiyədən olan insanlar başa düşürür. Avtotun deyilən bir şey vardır. Yəni, səsə biraz dəyişik etmək və bu dünyada qəbul olunmuş bir normadır. Artıq bu normal bir haldır. Bu rəngidir də. Hə, sanki bir rənglə cüzi miqdarda əlavə etməkdir. Effekt. Effekt deyək. Proqramdan çəkilən şəkillər. Hə. Yox, o dəyişikliklər, bu sadəcə olaraq rəng qatxısını söhbət edir. Bir də ki, biraz yeməyin duzunu biraz artıq eləmək kimi gələmədə vermək olar. O da tərzə görə dəyişir. Tərzə görə dəyişir. Elə mahnı var ki, qətiyyən olmaz, elə mahnı var ki, mütləq lazımdır. Elə mahnı var ki, çox lazımdır. Hər ikinizdə də ifa etdiyiniz tərzə canlı ifalar asan olur, yoxsa fonoqramda da asan olur mahnılar ifa etmək? Mahnıya görə dəyişir məncə, yox. Mahnıya görə dəyişir, əhvala görə dəyişir. Sonra da insanlar deyir ki, sənsin kompüterlə düzəldir. Yox, əksinə bilərək söz deyək, söz deyim, misal üçün diton deyilən bir şey var da, səs qaçır istər, istəməz, olur o an. Biz zəbistə Muxtarla o anları saxlayırıq, təbiilik olsun deyə. Biz onlara heç vaxt dəymirik. Qoy qalsın bu. Bunu siz duymayan, bunu tamaşaçılar duymur əslində o dərəniyə. Musiqi qulağı bunu o dəqiqə görür və o təbiilik olaraq orada qalmalıdır. Robot deyilik də, mütləq ki, bir ziton var. Yəni, bu əsrlər boyu dünya üzrə bütün müğənilərdə olan cüzi bir zitondur. Yəni, bu da çox təbii olan bir şeydir. Mən əslində mahnılarda xoşlayıram, nəfəs olsun. Sözlərin arasında. Daha çox hissiyat verilsin, yəni. Amma nə üçünsə onu çox kəsib çıxardırlar. Mən hər zaman onu saxlayıram, o nəfəsi. Çünki daha canlılıq verir. Canlılıq verir. Mənə o maraqlıdır ki, son zamanlar, bax, sən bir aranjmançı kimi sual verəcəm sənə. İfaçı kimi çox yetəri qədər sevildin və mahnıların sevildi. Bir aranjmançı kimi, deyək ki, bu müğənniyə başlamamışdan öncə. Tələbat çox idi mi bu effektlərə, bu... Müğənilər çox mu müraciət edirdi ki, mənim səsimi falan gedir? Və yaxud da gəlirdi müğənilərdən anlayışı yoxdur, amma deyirdi ki, nə sevdir? Yox, elə müğənilə məsəl üçün olub ki, mən bir balaca ora əlavə eləmişəm, effektin sözündə xəbər olmayıb. Eləsi də olub. Olub ki, axtarmışıq ki, maraqlı bir effekt qoyaq ora, elə də olub. Eləsi də var ki, gəlir, rahat oxuyur, bilir qüsurlarını və əminliklə gedir ki, Muxtar düzəldəcəkdir. Bəs bir yerdə oxumaq sizin üçün nə qədər asandı duetiniz? İşləmək çox asandır, çox rahatdır. Çünki bir dənə əsas bir amil bir şey var da, insanın sənəti gözəl ola bilər, insaniyyətli olmaya bilər. Mənə səhnədə mənim dostlarımın sənəti lazımdır. Amma ki, biz səhnədən sonra çıxırıq ki, haradasa oturuq, bir çörək kəsirik, bir oturuq, müzakirə eləyirik, ümumiyyətlə dünyada baş verənləri, ümumiyyətlə insanlar haqqında. Gündür söhbət olur. Ümumiyyətlə də, misal üçün, gəlirəm də dostumdur da, mən kiminə danışmalıyam, tutalım ki, eşqə düşdüm, gəlirəm, bölüşürəm dostlarımla və yaxud
hansı bir dostum xatir, tanışım xatirimə dəydi. Bu barədə mənə onların həyatda insanlığı lazımdır, sənəti yox. Amma sən özün də çox insansan. İkisi də bir-birini, hə, çox kövrəyəm. İkisi də bir-birini tamamlayır deyə. İkisi də bir-birini tamamlayır deyə, ona görə işləmə rahat olur. Əvvəl ümumiyyətlə özü də çox belə ünsiyyətçildir və uyumludur. Məsələn, dostluqda həmişə biri od olanda, biri su olur da. Əminə həmişə o su tərəfini görür. Və beləliklə biz yavaş-yavaş keçirik astrologiyaya. Yəni, qorumağa meyilli bir insandır. Xahiş edirəm, yox, bir dəqiqə var, alın söhbət gedir. Duet vəhdəti çox gözəl alınır. Və səhv eləmirəmsə, yeni bir duetiniz var. Yeni? İş görmüşsünüz. Yeni dediyimiz, yəni sevilən, popülərlaşan. Bir daha mahnısı. Böyük bir səsküyə səbəb olan üçüncü nəfəs vermişsiniz siz ona. Üçüncü nəfəs vermişsiniz ona. Üçüncü, ha. Üçüncü. Tural sayıramsın ona görə? Mən onun statistikasını aparıram. Sən bilirsən, Tural, o mahnı ümumiyyətlə o duyaqdan da öncə Faik Aqa bunu tək oxuyub. O da yadırdı. Sonra dostlar, siz indi bizim üçün mahnı ifa eləyəcəksiniz, tamuşaçılarımız üçün. Mən fürsətdən istifadə edib tamuşaçılarımızdan sağ olunlaşıram. Texniki qüsurlara görə, səsimdə olan qüsurlara görə üzr istəyirəm, amma bu da bizim işimizdir. Sabah sizinlə yenidən görüşərik. Sağ olun, salamat qalın, işiniz avand olsun. Bugün maraqlı mövzulara toxunduq. Valideynləri bir daha çağırıram övladlarıyla daha çox vaxt keçirməyə, onlarla çox söhbət edin və çalışın söhbət etdiyiniz zaman boyunuz övladınızın boyu ilə eyni olsun. Çünki göz təması vacibdir. Yəni, körpə uşaqla danışırsınızsa diz çökün, o onda özünü sizinlə eyni səviyyədə hiss eləyəcək və sizə daha çox güvənəcək. Özünüzə yaxşı baxın, salamat qalın. Bizi izlədiyiniz üçün təşəkkür edirəm sizə. Biz davam edirik. Biz sabahlarda yenə də həmin güclə, həmin informasiya deyək ki, toplusu ilə gəlib çıxacaq sizin qarşınıza. Gününüz xoş keçsin. Hər kəsə uğurlar arzu edirəm. İndi isə səhnəmizdə Muxtar Abuseyn və Abuseynov və Əminə Şirin bizimlədir. Bir daha. Biz də sağolaşırıq tamaşaçılardan. Hesretle yollarda koyma gözümü.